Yaşamak Güzeldir'i Stimul Hospital'ın baş sponsorluğuyla izleyirsiniz. Hər vaxtın xeyri Azərbaycan. Bu gün artıq iyuna başladıq. İyunun ilk günü, həftənin çərşənbə günü və günorta saat 2 tamamdır. Bu gün çox özəl, xüsusi bir gündür və bu gündə biz Yaşamaq Gözəldir-də bir çox tibbi məsələyə aydınlıq gətirəcəyik və günün özəlliyi də bizim müzakirə edəcəyimiz məsələyə təsirini göstərəcək. Qonağımız burada olacaq, topluluq bir proqram bizi gözləyir. Sona ilə bərabər Yaşamaq Gözəldir-i sizə saat yarım təqdim edəcəyik və biz başlayırıq. Hər vaxtınız xeyirli olsun. Murad demişkən, bugün elə bir özəl gündür ki, bugün həm böyüklər, həm kiçiklər sevinir. Çünki balacaların sevinci elə böyüklərin sevinci deməkdir. Elə bir valideyn görə bilməzsiniz ki, evladının keyfi olmasa, səhhətində bir problem olsa, onun da üzü gülsün. Bu mümkün deyil. Və bugünün bayram olması elə valideynlər üçün də bayramdır. Onların da sevincli və əziz günlərdir. Ən əsası odur ki, heç zaman övladlarınızın yanında peşman olmayasınız. Bu günləri xüsusi qeyd eləmək üçün sizin gücünüz olsun ki, həmin balacaları sevindirə biləsiniz. Və bugün elə Murad demişkən, körpələrin, balacaların sağlamlığından danışacaq, onların səhhətini maraqlandıran problemləri işıqlandıracaq və əziz valideynlər siz də diqqətli olun. Bizim baş sponsorumuz Stimul Hospital. Bizə də stimul verirlər və həqiqətən də bu gün də yeri gəlmişkən çox əla bir kampaniyalar keçirilir. Bununla xəbər verəcəyik, bir bağlantı da eləyəcəyik. Anonsa baxaq, sonra qayıdırıq studiyaya. Bir iyun Beynəlxalq Uşaqların Hüquqlarının Müdafiəsi günündə, uşaq günündə biz uşaqlarla bağlı sualları cavablandıracağıq. Daha doğrusu həkimimiz, pediatr qonağımız birazdan studiyada olacaq. Bizim baş sponsorumuz Stimul Hospitalın peşəkar mütəxəssisidir. Siz onu çox yaxşı tanıyırsınız. Bir neçə həftə əvvəl bizim qonağımız olmuşdu və biz onunla uşaqlarda olan problemlərə toxunmuşduq, danışmışdıq bu barədə, rahatlıqla danışmışdıq və müzakirəmiz olmuşdu. Və bu gün də onu dəvət eləyəcək, onunla bərabər burada müzakirəmiz başlayacaq. Vaxt itirmədən istəyirəm ki, qonağımızı, pediatrımızı Həmzə Vəliyevi dəvət eləyək studiyaya və söhbətimiz başlasın. Buyurun, doktor. Rahat olsun. Xoş geldiniz, doktor. Hər vaxtınız xeyir olsun. Tamam, uşaqlarla bağlı danışacaq, hər zaman ki. Bəli. Məsələn, qadınlar pediatr işləyəndə niyəsə onlar, belə deyək, qəribə görünmür və sadəcə olaraq kişi və pediatr deyiləndə bir anlıq təsəvvür yaranır ki, nətər yəni, səbir olar, dözmək olar, yəni uşaqla işləmək çox çətindir. Təbii ki. Uşaqla həm çətindir olsa da maraqlıdır. Maraqlıdır. Əlbəttə ki, maraqlıdır. Elə bir az uşağa baxırsan, müayinə eləyirsən, diaqnoz qoysan, müalicə eləyirsən, ləzzət alırsan. Hər bir həkim bunu etməlidir. Amma. Yormur ki? Yox, təbii ki, yox. Uşaqdan işləmək yox. Yox. Mənə elə gəlir ki, mən özüm deyirəm, əgər böyüklərlə olsa, böyüklər daha yorucu olar, nəyəki uşaqlar? Siz uzun müddət böyüklərlə baxmışsınız? Böyüklərlə, yəni böyüklərlə baxmışam, yəni əsgər üçün baxmışam, əsgər uzun müddət, əsgərlə müayinəsi məşğul olmuşam, əsgərlə mazın. Ancaq pediatriyyədə, hələcə 88 ildə üzü bayanı, yəni uşaqlarla işləyir. Haçda 30, demək olar ki, 30 ilə yaxın. 30 ilə yaxın uşaqlarla işləyir. Bəncə problemi yaratmış. Baxmıyor, ləzzət almış. Adam var ki, bəlkə də yorula bilər. Məsələn, uşaq da baxıram, baxanda müayinə edib, diaqnoz qoyanda da, aha deyirsə ki, dərdini tapdım. Uşaq baxdı. Ləzzət alırsan. Mənə valideynlərim apardı da həkim var idi. Mehbara doktor, rəhmətə gedib, ola gəni gəni rəhmət eləsin. Deməli, nəsə bir xəstələnirdim, evdə yəni, hər kəsin qanı qaralırdı, mən də bir xəstəlik. Psixoloji olaraq da uşaq görəndə ki, hər kəs ona maraqlanır, biraz da birinin üstünə beşin qoyur. Gedirdi mehbara doktorun yanına, uşaq həkim idi. On yanı gedən kimi elə bir hər şey yaddan çıxırdı, heç də müalicəsiz, amma dərmansız sağalıb qayıdırdı. Yəni, psixoloji olaraq təsir göstərirdi. Hə. Psixoloji olaraq. İnsanda inam yaranır. Uşaqlara bunu vermək çətindir? Yox, uşaqlar üçün daha yaxşı. İndi adam var, mənə də sual verir ki, necə olur ki, məsələn, uşaqların dilinlə danışırsan, uşaq necə dilini başa düşürsün, uşaq necə eləsi var, ağlayır, onu sakitləşmək üçün də, yəni uşaq kimi olasan da, uşaqın dilinlə danışırsan. Hansı yaş həddi olursun, körpə yaxşıdır, uşaq deyir, sürəbər uşaqdır, yəni yaşı yoxdur, oturmur, durmur və yaxud da oturur, gəzir, iməkləyir və yaxud da danışan uşaqdır, aktiv uşaqdır, hər kəsin öz dili var. Uşaqların dilindən danışır, uşaq tam ələ almalısın ki, uşaq sənə inanmalıdır ki, yəni qarşında duran bizdə belə bir şey var ki, həkim sarırım sənə inanmalıdır. Bu qorxusun, yəni qola qorxutmaq var, uşaq onunla qorxutma olmaz. Yəni uşaq inandırmazsa, yəni qarşında duran sənin iynə vuran həkim deyil, sənə bağlı, səni müayinə edib, sən qədrini bilən bir insandır. Əmi kimi, dayı kimi, bəli, baba kimi, nəsə ki, baxsın, ən yaxşı odur. Elə olanda uşağı ələ almaq olur. Daha yaxşı. Çünki yoxsa əgər uşaq ağlıysa, üzünü çenirlər, getir, o tərəfə olmaz. Və
hətta valideyn deyilsin, zəhmətimiz qırarıdır. Həyatda belə bir, məndə belə bir şey olmuş ki, uşaq gəlir, varsa 3 yaşı olar, sual verir ki, həni kim xəstələndir, anan xəstələn yoxsa atan, baxdı, deyir atam xəstələndirdi. Yəni uşaq artıq tam inamını verdi mənə deyirəm, mən başlayayım, uşaq üçün danışdırır bana. Onun üçün yəni, mazirə ki, sual getirir. Yəni uşaq üçün çox rahatdır. Həm deyirəm, rahatdır, həm ləzzətlidir, yəni adam belə zövq alır səndə, yəni az deyil, az deyil, uyuyur, sizlə yaxındır, məsələn, uşaqlarla məşələyimə görə, mən zövq alır. Heç vaxt yorulmamış. Eyni zamanda da onların sağılmasını görməyə də əlavə bir zövq. O da əlbəttə gözəldir. Oldun, dərdini tapdın, uşağın dərdi nədir, məsləhət verdin, yaxşı valideyn olarsa, uşağın qədrini bilərsə, mazanın vaxtını eləyərsə, sizin gözəldir. Bir də baxsın ki, ikinci dəfə təkə gətirirlər baxışına. Baxışı gətirəndə, görsən ki, yəni mazın tam olub, baxış effektini görsən, nəticəsini görsən, dinamikanı, müsbət nəticəni də görsən, görsün uşaq sağalır. Bir də görsən, hərisi valideyn üçün bir nəyisə etmiş. Valideynlər sözü baxandı mı? Əksəriyyəti demək olar ki, baxıb, bəziləri yox. Bəziləri tapmadım, bu dərmanı tapmadım, bunun əvəz edici olarmı? Mən həmişə misal çəkirəm, deyirəm ki, yəni əvəz edici var, hər şey əvəz edici var. Biri var ki, məsələn, deyirəm ki, uşağa ət vermək lazımdır, ət, ət qoyur, təbii ət. Bir də var, deyir, ət, verirəm, deyirəm, nə verirsən? Deyir, dolma verirəm, kiftə verirəm, əlim, kotlet verirəm, təkimdə ət var. Bir də var, ətim öz olsun, bir də təkimdə ət olsun. Əlbəttə, birbaşa ətim özü, birbaşa zülaldır, qəbul olun. Bir də təkimdə ət olsun. Biraz ikinci dərəcəli təsirini göstərir, effektini vermiş olur. Yəni birbaşa özü, ən təyinat olanda, yəni normal, yəni uşağı müalicə edə biləcək. Dərmanı vaxtında yazan, vaxtında tez düzəlir. Bir gecikərsənsə, həsəd olmalı. Uşağın bir də müalicədə o çətinliklər var ki, yəni o həmişə nəzərdə olmalı ki, uşağın yaşıdır, boyudur, çəkisidir. Bu mütləq nəzərə alınmalıdır. Mütləq. Böyüyə baxma da, standart. Orqanizm fərqli. Bəli, fərqli, yəni standart, yəni böyük standart. Yəni bu böyüsün, yəni keçdi 18 keçdi, dərman standart. Yəni burada heç bir dozanın çəkisinə görə mi, boyuna görə mi, bəzi dərmanlar var çəkisinə görə, bir də ki, bədən örtüyünün sahəsinə görə dərmanı təyin olunur. Böyüklərdən ancaq bunlar yox, uşaqlarda bunlar mısın? Çəki nəzərə alınmalı, bütün hər şey. Çəki nəzərə alınır, boyu nəzərə alınır, bədən, dəri örtüyünün sahəsi nəzərə alınır. Eyni zamanda çəki yaş hamısı bu mütləq. Və eyni zamanda uşağı anadan gəlmə, yəni hər hansı bir doğuş zədəsi alıbsa, ana bətində hər hansı bir zədə alıbsa və yaxud da dərmandan sonra fəsad veribsə, o aşkarlanmalıdır. Eyni, bundan başqa uşaqda yarımçıq doğulan uşaq olur və yaxud da vaxtında olan uşaqdır, ancaq ana bətində çəki azlığı var. Ana bətində, bayaq, bundan qabaqdan kimi, bəli tam çatmamışlar aşkarlanır. Hər hansı bir dərman təsirindən sonra ana hamiləli müəyyən yaş dövrə. Hamiləliyin də o keçidi 3 dövrə bölünür. Birinci 3 aylıq, ikinci və üçüncü 3 aylıqlar vardır. Ana bətində olan, yəni 9, yəni 280 qəmər ayı deyirlər. Bu gün ərzində hər bir dərmanın təsiri var. Əsasən təsir görsən 3 ayına qədər olan təsir ərzində. 3 ayından sonra başı daxil orqanlar və görmə, eşitmə və üçünə hamısı yavaş inkişaf etməyə başlayır. Bunda dərman başqa təsiri var. 6 aydan sonra vücud sümükləşmənin əmələ gəlməsi, o şey skeletin tam formalaşması amanla bətinə əmələ gəldiyindən sonra, yəni 6 aydan sonra demək ki, tam formalaşmış olur da. Hər hansı bir şey əmələ gəlmənin 6 aydan sonra, yəni sümükləşə sümük və daxili orqanlarda öz yerini tapmaq üçün. Bunda da yəni dərmanların təsiri var. Yəni hər şey bəli, hər hamısı. Detalına qədər. Yəni o uşaq həkimi, yəni pediatr hamiləlik dövründən olaraq o ana bətində olan uşağın gələcək uşağın o vaxtın izləməlidir. Bu mütləq. Yəni eləsi var bəzən etmirlər bunu, çox səhv şeydir. Ancaq ana bətində olan bizim bir o bəzən bizim cəmiyyət insanlar belə baxır ki, yəni pediatr hara, hamilə qadın hara. Bu səhv fikirdir. Yəni onu baxan qadın həkim, yəni ginekoloqla pediatr bir işləməli. Dünyaya sağlam uşaq gətirmək üçün bir yerdə işləməli. Yəni bu harasa bu arada olan balans pozularsa heç düzəlmir. Yəni qadın həkimci uşaq dünyaya gəlsin. Uşağın ana bətində olduqda bunu normal mı böyüyür? Ana bətindən olan qidalanması da ana bətində normaldırmı? Ana düzgün qidalanırsa, uşaq da normal qidalanmalıdır. Yəni uşaqda ana bətində olduqda heç bir orqan işləmir. Ürəkdən başqa heç bir orqan işləmir. Nə böyrü fəaliyyətdədir, nə ağrıdır, nə mədə var, heç bir fəaliyyətdədir. Yəni birbaşa qanla qidalanır. Bu da ananın qəbul etdiyi qidalanmadan asılıdır. Ana necə isə uşaq belə olacaq. Stres həyəcan keçirmiş olarsa ana, o stres həyəcan yenə ana bətində olan uşaq övlada məişət şəraiti pisdir, havasızlıq yerdə yaşayır, qaranlıq yerdə yaşayır, rütubətli yerdədir, kiflənmiş, göbələli kiflənmiş yerdə yaşayır, bu da təsir göstərir. Soyuq yerdə, yəni isti olmayan yerdə, normal temperatur olmayan otaqda yaşayırsa, bu da ona təsir göstərir. Ər-arvad arasında hər hansı bir mübahisələr, söyüşmələr, dava-dalaş olursa, bu da ana bətində olan uşağa təsir göstərir və gələcəkdə bunu biz bilirik.
Yəni bunun ətrafında olan bütün məişətdə olan bütün hər bir hadisələr ana vətəndə olan uşağın təhsilini göstərir. Və gələcəkdə o özünü mütləq bürüzə verməlidir. Ona görə də uşaq hər hansı bir müraciət edirsən, soruşursan, hamiləli necə keçirmişsən? Birinci üç aylıq hamiləli necə olubdur? İkinci üç aylında hamiləli necə olubdur? Üçüncü hamiləli necə olubdur? Yarımçıq mı doğubdur? Neçə aylarında doğubdur? Yəni həftəyə götürürlər onu. Neçə həftəyə doğubdur? 26 həftəyə qədər olan uşaq demək ki, normal qalıbdır. Və yaxud ana bətində olanda neçə dəvə getmişəndən kimi, neçə dəvə konsultasiya məsləhətləşmişsən, hamısı yoxlar. Və çəkişir, döliyanı maya nə qədər, normal idi mi? Normaldan artıq deyildi ki, az deyildi ki. Yəni, görürsən, deyil ki, məsələn, açılış olur. Yəni, döliyanı mayını açılış olur. Ondan arası uşağın o boğulması halları o halda baş verə bilər. Görürsən, həmin müddətdə nəzərə olunmazsa, uşaq salmalar baş verir. Ana bətində uşaq tələf olmuş olur. Ona görə bütün günlər, aylar və ananın qidalanması, xəstələndə dərman maddəsini qəbul etməsi, evdə olan sosial məişət şəraitinin, psixoloji durumun, yəni ər-arvad arasında söz söhbətin və yatarda yaşamasının o hamısı əsasdır. Gələcək dünyaya gələn övladın hamısı da bura əsasdır. Dünyaya gəldikdən sonra başlasın soruşma. Hamiləli necə keçirib, nəyin olub, nə dərman qəbul etmişsən, neçə ayında qəbul etmişsən, deyir ki, məsələn, 3 ayına qədər mən levamitetin və yaxud da tetasın qəbul etmişəm. Məsələn. Bu dərman, həmin müddətdə demək olar ki, uşağın sümük yaranmasına təsir göstərir. Gələcək sümük defektləri çox olur. Və yaxud da hər hansı bir o sedativ dərmanına deyir, yox gəl dərman, onun təsirində, yəni sinir sistemi təsir göstərir. Bu hamısı böyük əsas mütləqdir. Yəni olan ətraf mühitimizin, günəş şahsın, havamızın, təmiz havamızın, düzgün qidalanmamızın hamısının təsir göstərir. Müşahidələriniz nə deyir? Məsələn, bu məsələlərə ideal nəzarət yerdə nəzarət yox, demək olar ki, tam nəzarət olunmur. Əvvəl, məsələn, lap əvvəl, yəni biz dövrdə olduğu müddətdə bu deyilən, o patronaj deyilən bir şey var ki, hamilə qadınları uşaq poliklinikada qeydiyyatdaydı. Ki, məsələn, bir uşağı var, ikinci uşaqla hamilədir və qeydiyyata götürülürdü. Və tibb bacısı daimi göndərilirdi, hərdən həkimi yanına çağırır ki, necə keçirirsən? Yəni, tək qadın həkimindən yox, ginekologdan yox. Sahə həkimi, sahə pediatrından gedir və sahə tibb bacısından gedir. Göstərir daimi, get, bax, hansı formada keçirilir. Yəni, aybay izləyirdin. Ayağın işi varmı, təzyiqi varmı, qidalaması normaldırmı, sosial vəziyyəti, yaşayış şəraiti yaxşıdırmı, ər-arvadla mübahisələr yoxdurmu. Yəni, bu həkim eyni zamanda həkim valideyn və həkim xəstə arasında olan bəzi deontologiya deyilən bir şey var. Həkim-xəstə münasibəti, ünsiyyətin sir saxlanması. Yəni, heç kəs şəhərdini kiməsə demir, evdə bacı, qardaşın heç kəsə demirsən, atananı demirsən, yalnız həkimə deməlisən da mütləq. Həkim də onu saxlanmalıdır. Ona görə də insanlar arasında həkimi ilə daha çox olmalıdır. Bütün dərdini açsın, desin, hansı səbəbdən nəsə baş verib, ondan sonra da həkim buna uyğun olaraq obyektiv, yəni xəstəyə ümumi baxaraq, simptomlarına baxaraq, xarici görkəmlə, müayinə etdiklərinə baxandan sonra laborator müayinədir. Ehtiyac olarsa üstürməkdən müayinə aparıb, düzgün diaqnoz vaxtında qoymaq və müalicənin qarşısında, xəstənin qarşısında vaxtında almaq. Və müalicənin keyfiyyətli, effektiv vəziyyətdə ortaya çıxartmalıdır. Bu namus əsasdır, mütləq. Yəni bu dövrdə mən elə ki, yəni ki, onlar mən rastlaşmıram, görmürəm. Yəni sahə tibbasının ya kimsə bununla maraqlanmalı, getdim qeydiyyata durdum, ginekoloqda filan kəs baxdı və gəldi və bəzilərdə bu günləri, bu gün, zaman üçün deyək ki, zaman tamam dəyişibdir, ayrı əsrdir, 21-ci əsrdəyik və hamı qaçır keçirik əməliyyat deyirlər. Ona qaçırlar, o qadın üçün ziyandır. Gələcəkdə qadın, bəli, təbii doğuş olmasa, qadında hormonal pozulmuş deyilir. İkinci uşaq olanda yanı uşaqda o keçir, onu risk qrupu deyirlər də xəstə. Risk qrupundan biri o keçir əməliyyatına olan uşaqlardır. Risk qrupu da artıq. Yəni təbii doğuş olmuşdur. Onun gəlişi var da, baş gəlişi var, çanaq gəlişi var, hənsi gəlişi var, bu gəlişlər var da. Bunun hamısı əsasdır. Yəni uşağın ana bətindən çıxarkən, o yolu keçərkən, sümüyün, başın, kəllənin formalaşması var. Belə bir şey var müşahidənin, yəni bildiyin adımda soruşaq, yəni həmin əməliyyatla olan uşaqların əksəriyyəti yatarkən ağız üstə yatır. Başını qoyur, əlini qoyur, ağız üstə, arxası yuxarı. Əksər uşaqlar elə yatır. Əməliyyatla dünyaya gəlir? Bəli, əksər, yəni ki, əksəriyyət elədir. Yəni bu mənim müşahidəmdən gördüyüm şeylə bulardır. Yəni o normal, təbii doğulan uşaqların tam o fərqdir. Tam o fərqdir. Yəni onun uşaq bədəninin quruluşunda, yəni başın gəlişə, başın formalaşmasında belə onun təsiri var. Deməli, insan ağlı kəsəndən sonra həyatına diqqət eləyir, nə bilim, bunlar öz yerində, amma övlad dünyaya gətirəcək... Öz rahatçılığını qoruyaraq gələcək uşaqda risk altına atmış olur. Bugünkü zamanda, bu zaman, yəni bizim dövrümüzdə olan zamanda analar bunu düşünürlər ki, rahat olsun. Rahatdır, nə bilim, ağrısızdır, nə bilim, nədir. Yanında sağlayan insan orqazmında ağrı yoxsa, demək bu insanda hər hansı bir hissiyyət yoxdur. Sinir sistemi yaxşı inkişaf etmir. Nədən hissiyyət olmadan bunu həyata keçirmək olar?
əlin kəsilsin, ağır olmasın. Demək, hər sağalma ehtimalı yoxdur. Yəni sinində olmasa, yəni elektrik naqili gəlməsə işıq yanar mı? Təbii ki, yanmaz. Elektrik naqili olsun ki, orada nə olan elektrik zərəni ötürsün o birizlərə. Qırıldısa və sağ olun. Həmişə. Heç nə yaramır. Sinir sistemi də həmişə. Ağrısız da nəyətə keçirmək, neynəmək olmaz. Başı dövrə çox şeylər var. Ona görə də bəzi şeylərdə olanda, yəni valideynlər və yaxud da ətrafımızda olan bəyinizlər bunu hamısına fikir verməlidir. Yəni normal insan həyatının formalaşmasını gələcək etmək üçün yəni ana bətindən olandan dünyaya gələnə düz böyüyən ömrünün axına qədər nəzarət düzgün əməl etməlidir. Doktor, mən hər zaman mənə maraqlı gəlir. Məsələn, belə bir düşüncə var ki, qız uşaqları daha belə çevik, nə bilim, sağlam olurlar. Nəinki oğlan uşaqları, oğlan uşaqları dəymə düşür olurlar. Doğrudur mu belə bu? Haradasa bəli. Haradasa bəli. Yəni, uşaq orqanizmində, yəni oğlan qız fərqli olaraq, o hormonal sistem deyilən bir şey var. Qadınlarda, oğlanlarda başqa şeydir, qızlarda başqa şeydir. Yəni, hormonal sistemi qızı harada qorumuş olur. Ana bətində olur. Oğlan zərif olur. Oğlanlar da gec inkişaf edir. Qızlar da tez inkişaf edir. Yəni adi belə bir şey götürək, qızlar 9 ayından, 9 yaşından sonra yetkinlik yavaş-yavaş əmələ gəlir. Yəni qadınlara aid olan fizioloji hallar baş verir. Ancaq oğlanda gör, 14 yaşından sonra baş verir. Eyni məsələn zehni olaraq onun bəli, bunu gündə müddətdən sonra olur. Ona görə də bu hormonal sisteminə duyğunluq gəldiyinə görə qızlarda xəstələnmə ehtimalı az olur. İmmunitet daha güclü olur. Məsələn, bizim günahımız nə idi? Bizim heç bir günahımız yoxdur. Allahın yaratdığı bir şeylər deyən məxluqlar bu da olmalıdır da. Ona görə bəzən hərdən deyir ki, Allah elə deyir ki, insanlar belə bir məsələ ümumiyyətlə məsələ. Mən həmişə olanı təbəbətlə uyğunlaşdırıram ki, deyir, ay, bən insan, deyir, sənə göz verdim, bax, qulaq verdim, eşit, daş verdim, beyin verdim, düşün. Yəni, üç vəhdət var da. Üç vəhdət pozulur insanlığın tam formalaşmasında bir ziddiyyətlik və anlaşmazlıq yaranır. Yəni, insanın keyfiyyətləri o qədər müsbət tərəfə olmur. Doktor, bir zəngimiz var. Biz mövzuyu keçməmişik, amma artıq, belə deyək, bir salam sağlığımızdan, belə deyək, mövzuyu hələ tam giriş eləyə bilmədik, amma zəngimiz var. Eşidək. Alo. Alo. Salam, salam. Mən həkimdən soruşmaq istəyirdim ki, bu raxitlə əlaqəlidir, o D vitamini ilə əlaqəli. Yəni, bu aynadan düşən gün şüası D vitamini əmələ gətirir? Pəncərədən düşən gün... Xeyr, pəncərədən düşən, yəni şüşədən keçən günəş şüası vitamin D-yüsə əmələ gətirmir. Hə, bəs o sentyabrdan sonra haradasa qış aylarında... Qış aylarında profilaktik olaraq vitamin D-yüs mütləq verilməlidir uşağınıza. Hə, yəni o ayların... Daha da günəşdən faydalanmaq olur. Yəni, gündəlik tələbat olan, uşaqların gündəlik tələbat olan B600 beynəlxalq vahid. Yəni, bir damcı vitamin D-yüz verilməlidir, yaza qədər. Yəni, günəş şüasının, yəni may ayından, iyun ayından sonra günəş şüasının çıxarılığına qədər bu D-yüz verilməlidir mütləq. Hə, yəni, haradasa sentyabrda anadan olan uşaqlar yaya qədər... Bəli, vitamin D-yüzü qəbul etməlidir gündəlik, hər gün. Hə, ana süd almağına baxmayaraq. Çox sağ olun, həkim. Minnətdarıq. Mən təklif edirəm ki, yaşamaq gözəldir, keçirmədən, heç bir verişi keçirmədən izləyin. Çünki biz bir neçə veriş əvvəl həkimlə bu barədə sırf veriş, bütün veriş bundan danışmışdı, bu barədə müzakirəmiz olmuşdu. Bizim baş sponsorumuz Stimul Hospital 7 gün 24 saat fəaliyyət göstərir və 7 gün 24 saat insanların xidmətində dayanır. Telefonları qeyd edəcəm. Zəng vurub öyrənə bilərsə ətraflı olaraq 555-2020, mobil telefon 051-770-2020, internet səhifələri stimulhospital.az və xüsusi təcili tibbi yardım komandaları var. Hər an 7 gün 24 saat fəaliyyət göstərir. 070-550-2020 təcili tibbi yardımın nömrəsidir və burada zəng vuraraq kömək gözləyə bilərsiniz və sizin yanınıza, sizin yardımınıza gələcəklər. Reklamlar bitdi. Qayıtıq studiyaya. Bizim sponsorumuz, baş sponsorumuz Stimul Hospitaldır. Yaşamaq gözəldirindən Stimul Hospital yaşamaq gözəldirə də stimul verir və telefonlarını mən qeyd eləmək istəyirəm. 012-565-38-38-li şəhər telefonu 565-38-08 eyni zamanda 555-20-20-dir. Ünvan sabuncu da Bakı Xanım qəsəbəsində Yavər Əliyev 26-cı ünvanındadır. Burada gedib Stimul Hospital müraciət edə bilərsiniz. 7 gün 24 saat Stimul Hospital çalışır və insanlara xidmət göstərir, stimul verir. Təşəkkürlər baş sponsorumuza və davam edirik. Studiya
deyilsə pediatr Həmzə doktor bizimlə bərabərdir və suallarımızı cavablandırır. Eyni zamanda da tamaşaçılarımızın. Doktor, belə deyək, körpənin doğuluşuna qədər belə deyək, çox qiymətli məsləhətlərinizi verdiniz tamaşaçılarımıza. Əminəm ki, diqqətlə qulaq asırlar və faydalanacaqlar. Və uşaq dünyaya gəldisə, ilkin günlərdə, o ilkin dövrlərdə üzə çıxacaq, baş verəcək problemlər nələrdir? Uşaq anadan olanda, yəni doğum evində, yəni bir həftə qədər nəzərdə olunur və doğum evində olduqda yəni ömürlük, yəni hər hansı bir vərəm xəstə, vərəm çöplən qarmı, yəni peyvənd olunur və evə buraxılır. Və yeni doğulmuşlarda ən çox rast gəlinən onfolt deyilir. Yəni onfolt, yəni göbəkdən keçən infeksiya. Çünki bədən uşaq bədəni tam sterildir. Aha. Ətrafa qarşı, buna qarşı heç bir müqavimət yoxdur. Tam sterildir. Aldı yalnız ana südü olur. Dəri xəstələr daha çox olur. Bir də ki, uşaqlarda süd yarası edilir ağzında, süd yarası olur və anada hər hansı bir döşündə göbələk xəstəliyi, hər hansı bir bakteriyoloji xəstəliyi olarsa, hər keçmiş olur. Yəni, infeksiyanın keçmə ehtimali yüksəkdir. Göbəkdə uzun müddət, yəni onfold, nəzərə alınmazsa, yaş olarsa, nəmul olarsa, yəni bakteriyalar şərait yaranarsa, bu gələcək üçün uşaqda sepsis deyilən ən ağır xəstəlik var uşaqda, yəni qanda sepsis qızəmi, yəni qanın hadisəsi irinləməsi deməkdir, qanın təzini tamam şəkildə qanın içərisində irin olmaq, sepsis deyilən bir şey var. Bununla nəticələnə bilər. Sonra yaş dövrəsi, yəni yeni doğulmuşda tam şəkildə qorunmalıdır. Yəni onun qidalanması tam ayrı cür olmalıdır, qulluğu tam ayrı olmalıdır, evdə uşaq olan yerdə əşyalar həddən artıq az olmalıdır, yəni istifadə olunmayan, yəni toz qəbul edə biləcək, toz buraxa biləcək, yəni cəvə olan, xalçalardan gedir, cəbələrdən gedir, bəzi alınan palazlardan gedir olan, evdə olan uşaq həmin körpə uşağın yaşadığı otaqda əsasən sintetik, yəni tozlanma verməyən, uşağa təsir göstərə bilməyən materialdan olmuş əşyalar istifadə olunmalı və az olmalı dəddindən artıq və eyni zamanda baxdığında uşağın yuyulması, təmizlənməsi, onun çimizdirməsi, paltarının yuyulması, tülənməsi tamam ayrı şərəkdə olmalı. Yəni, böyüklərdən fərqli olaraq, yəni yeni doğulmuş, yəni körpə uşaqlar, yəni o bizdə o el arasında qıxı çıxmamış deyirlər. Yəni qıxı çıxmamış deyəndə həmin uşağın bu yeni doğulmuş dövrünə təsadüf edir. Yəni 28 gün götürülür. Sonra 12-ci gələndə yəni 40 gün nəzərdə tutulduğuna görə bu uşaqlarda qıxı çıxmamış. Yəni ətraf mühitin bütün infeksiyalara, bakteriyalara qarşı ətrafda olan hər hansı bir eksogen təsir edirlər. Eksogen maddələrin təsirinə çox həssas olur. Ona görə qorunmalıdır. Çox tam şəkildə qorunmalıdır. Qorunmaqdan əlavə eyni zamanda bundan başqa həmin yaş dövründə meyilli, dedim ki, göbəkdə infeksiya keçməyi ətraf mühitin, hər hansı bakteriyanın böyükdən xəstənin yoluxma ehtimalı daha yüksəkdir. Bir də ki, D3 çatmamazlığından olmamaq üçün 21 gün tamam olduqda mütləq verilməlidir. O da baxılmalı deyib ki, sənin uşağın yarımçıq mı doğulubdur, ana bədəni zəifdirmi? Bu nəzərə alınmadan bunlar qəbul edilməlidir. Çünki həmin vitamin D3-ün heç bir ziyanı yoxdur. Biz orada monitorda nəsə uşağı görürük. Körpə görürük. Hə, bu baxdın, bəli, bu, bəli. Bu nə şey? Bu yarım çıxdı. Yarım çıxdı. Bu 2 aylıqdır. 1 kilo anadan olubdu. 1 kilo 26 həftəlik yarım çıx uşaq. Bunda demək olar ki, mən baxım görürsünüzmü? Baxın yoxlayıram, bu refleksdə zəifdir. Nə eləməlidir? Məsələn, həmin ana nə eləməlidir? Mən bu ana vermirəm. Ana bu həmin baxdıqda bu uşağa baxanda vitamin D verilmir. Bu əllənən zaman bu uşağın başında artıq arxa ənsə nahiyəsində yumşalma var. Osteomalyasiya deyilən şey var. Araxidin ilkin, ikinci mərhələsində olan bir şeylər var. Bu da yarım çıx uşaq. Biz yarımçıq uşaqlar inkişaf edir, qız uşağıdır. Hərdən deyirsən, bax, indi bu yoxlayır, heç bir reaksiya yoxdur. Refleks. Yeni doğulmuş uşaqlarda mütləq reflekslər yoxlanır. Harada 15-16-ya qədər refleks var. Göz yoxlanır. Heç bir refleks o qədər də güclüdür. Yarımçıq doğulmuş uşaq. Yəni bu dediyim ki, uşaqda açılış olur və uşaq 26 həftəli uşaqdır. Olub 1 kilo. 1 kilo, indi çay tamamdır. 2 kilo 600-dür. Yəni artı inkişaf var. Qız uşağıdır. İnkişaf edir. Ancaq gələcəkdə bunun tam müayinəsi olunması və günəş şüasının qəbul edilməsi, düzgün qidalanmaların qəbul edilməsi mütləqdir. Və qulluq, yəni sanitar, yəni gigiyena qaydalarına düzgün əməl olunmalıdır, qidası vaxtı-vaxtında verilməlidir və gün yönü artılmalıdır. Saatla, yəni uşağın böyükdən bir fərqi var ki, hər bir şey saatla olmalıdır. Saatla. Yəni baxılır, müayinə olur. Yəni görürsən, bu o yox, burada yoxlanan həmin simptom yalan ki, yəni kortim simptomu var. Bir də ki, kortim simptomu, yəni dodağı reaksiya verilməlidir. Reaksiya yoxdur, reaksiya. Artsın, görsən ki, reaksiya yoxdur. Başını hiç qaldıra bilmir. Ənsə nahiyəsində rigidliyi yoxdur. Yəni boyun əzələsinin gərginliyi yoxdur. Uşaqda yoxdur. Həmişə yer yoxlardır. Refleks, yəni həmin refleksdir. İndi burada iməhləmə refleksi yoxdur. Bu uşaq ağız da qoyarkən, tabandan yün gibi təzik göstərəndə uşaqda iməhləmə refleksi yaranmalıdır. Uşaqda görsən ki, iməhləmə refleksi demək ki, zəif, tamam zəifdir.
bir de o beldə olan, o bel əzələrində olan sinir, yəni onurğa sütununun, yəni onurğa onurğa beyninin fəaliyyət funksiyası yoxlanır. Ona zəifliyi olduğuna görə keçir yoxlanır, görsən reaksiya verir. Mən təzyiq göstərdik, belinə barmaq çəkdiksə, həmin nahiyədə uşaq əyilməlidir. Bədənlə, bədən, bəli, normalda əyilməlidir. Yəni bunlar da həmin bu simptomlardır, 2 aya qədər davam edir. 2 ay və 4 ay, 4 aya qədər. 4 aya qədər davam edir. Və burada mən əmcəyi yox edəm. Əmcəyi nətənin neçə var? Onun alnında şiş var mı, yoxsa mənə gəlir? Yox, şiş yox, bu yarım uşaq olduğuna görə şey, ilkin olaraq onda rəxtin kəf edir. Ona görə mən əmcəyi yox edirəm. Bax, o görsə reflekslər yox edir. Yoxdur. O refleks zəifdir. Onu da yox edirəm, görsün gözünü açır. İşıq söndürdüm, gözünü açır. Çünki işıq güclü olduğuna görə, bu anadan gəlmə işıqa reaksiya var. Gözün, konnektorun reaksiyası var. İşıq yanından kimi atılır, gözünü yummalıdır. Onu yumur. İşıq söndürdüm ki, uşaq gözünü yumur, açabilsin, gözün rənginə baxsın. Gözündə nə var, nə yox? Həmiş şeylərdir. Bak, görsün, qoyulur, başını qaldırmaz, diş qoymalıdır, rəyək qoyulur. Yoxdur. Deməkləmə refleksi yoxdur. Bak, getirməli, getirmir. Yəni, dabağından aşağı yüngül var, təzik görsən, uşaq getirməli, deməkləmə getir. Başını salır, süsdür. Burada da yəni deyən kimi onurğa beyninin fəaliyyəti yoxlanır. Əyilməli də əyilmir. Görsə reaksiya zəif. Hipestezia var. Doktor, bu cür tez dünyaya gələn körpələr nədən məhrum olurlar? Ha, belə deyək, o ananın bətnində keçirəcəyi dövrü artıq belə deyək, ətraf mühitdə keçirməyə başlayır. Nələrdən məhrum olur onlar? Nələrdən məhrum olur? Yəni bu uşaqlarda 3 ay demək ana bətnində 3 ay hələ demək üçün normal vəziyyətə çatmamışdır da. Yəni bu 6 ay olur. 6 ay, bu 6 aylıq. Yəni 26 aylıq. Doğulandan sonra neçə gün keçir burada? Martın 19 anadan olubdur. Aprel, may, 2 ay keçir də. 3 aylıq. Bəli, yox, 2 aydır. 2 aylıq. 2 aylıq. Ümumi 8 aylıqdır deyək. Hətta yəni ana bətnini hesablayır, yəni 8 aylıq. Hələ normaya çatmır. Anadan olmağının üçün hələ 1 ay qalmışdır. O qədər deyin ki, bura çox həssas olur. Bu uşaqlar anadan olanda, yarımçıq doğulan uşaqlarda, yəni körpə, yəni ana bətni, yarımçıq olan, doğulan uşaq, yəni 1 kilo olan, demək olar ki, dəri altı pi təbəqə deyilən şey olmur. Yəni, dəyər olur. Uşağın körpə anadan olan ki, baxsın elə bil, o şəffaf nəyəsə baxsın, nəyə görürsən, damarlar tam şəkildir, dəyər altı toxuma yoxdur. Onun ki, ətrafa qarşı bunlarda müqavimət deyilən şey olmur. Hər hansı bir infeksiyonu keçmək bilər. Dəridən keçmək ehtimalı. Yəni ki, onlara qulluq da çətin olar. Əlbəttə ki, çətin. Çünki bunlar bir müddət, yəni bir aya qədər, bunlar küvez deyilən bir şey var, onu sağlar. Steril şərait. Yəni tam şəkildir, ana bətni. Yəni o da temperatur, yəni ana bətni olan temperatur ona uyğunlaşır, çoxu da saxlanır. Dəvə darımından və olur. Dəvə qidalanması zont şəklində olur. Yəni burnundan. Süd verilir. Zontla. Bəli, olar da sağlam süd. Bəlkə kimsə təbii süd olsa, ananın südü yoxsa, başqa donor ana, donor südü olur. Ananın südü. Ondan verilir. Yoxlanır, sonra verilir. Sonra anasından uyğun gələn süni qidalar var və ondan istifadə olunur, yəni zontla. Doktor, bunlar alan üzücü. Anadan olandan sonra bu uşaqlarda bəzən olmur. Məsələn, tutaq ki, 1 kilo olubsa, 200 qram itirə bilər. Yəni 800 qram yenə bilər. Yəni normal bir vəziyyətdir. Normal. Anadan məzə olan uşaq mütləq birincə 200 qram itirir. Sonrakı aylarda yavaş artır. Doktor, tez doğulan uşaq, məsələn 6 aylıqda doğulan uşaqda onların daxili orqanları nə tam dərəcədə? Tam inkişaf etmir, nə tər inkişaf? Nəyə çatışmır? Yəni bu uşaqlarda demək çox vaxtı ürəkdə qüsur. Yəni o ürək arası pərdə var, yəni yarası. Hərəkəsi mi deyilən bir şey var. Orada oval dəlik var. Oval dəlik açıq olur. Yəni bu 6 aylıq da 9 aya qədər satanda, 9 aya qədər məvər müəyyən vəzif keçmiş olur. 9 aya qədər ki, bağlanma, ananı bətə daxil. Bunlar da bu həmələ gəlir. Ürək qüsurları ən çox uşaqlarda rastlar, yarım çox uşaqlarda ürək qüsur olur. İmmün sistemində zəifliyə həmələ gəlir. Şeydə, daxili orqanı, yəni mədə baxsa sistemində satılmamızda yaranır. Ətrəm üçün cana bətində deyil axı, bunun özü ucu qidalanır. Qida alır axı. Mədə baxsa sistemi formalaşmır axı. Lazım ola biləcək fermenti qəbul etmir. Ferment yoxdur. Mədəaltı vəzi funksiyası tam bərpa olunmuşdur. Qaracaq bərpa olunmuşdur. Bağırsaq tam bərpa olunmuşdur. Ona görə də bunlar üçün tam şəkildə çox zəif və həssas olur. Qidaya görə də. Ona görə bunların qidası xüsusi seçilməlidir. Və mütləq olaraq həkim nəzarəti olmalı. Mütləq. Yəni bu körpə şələrsə olur. Yəni harasa bu ilk dəfə bu uşağı görəndə demək olar ki, işte uşağı uşaqlar. İndi 6 aydır. Tam şəkildə. Yəni sifəti qırış olur. Körpə yanıcı uşaqların qırış olur. Sifəti yağmarı olmur. Tükür olurlar bu uşaqlar. Ayağı zadı, hardasa mənim barmağım yoğunluq edilir, nazik. Hardasa bir 20 qəpiklik həzmində yoğunluq o qədər olur. Köpətlə nazik, həssas. Şimdi bu uşaqlara mən baxanın indi, mən əlimə götürən nərdən mali deysən, pediyəsən, əlim boyu bir dur, bu boydadır, əlim boyudadır, bir külünə qədər olmalıdır, əlinə yerləşir də. Ondan gəri hamısını yoxlaması bilməlisin. Uşaq da olur, bir dövsən, üstün başında batırmış olur. Nəyəsə verməməz, pediatr, eləməlisən. Bu tərəfi çətindir.
Adam var kabul edə bilmir. Amma ləzzəti də var da, hə? Təbii ki, şah körpə şahdır. Körpə də körpənin hər şeyi gözəldir. Hər şeyin körpəsi. Hər şeyin körpəsi. Hər şeyin körpəsi. Doktor, və bu period belə deyək, hardasa neonatoloqlar, pediatrlar yavaş-yavaş başlayırlar bu körpələri. Siz dediniz, ilkin dövrlərdə nələrə diqqət eləmək lazımdır. Yavaş-yavaş sonra nələr ortaya çıxa bilər ki, biz bilmirik onları. Və bu uşaqlar dünyaya gəldikdən sonra hədiyyəndə hər yaş dövrü, yəni ay bay gəldi, hər ayına uyğun onun simptomları var. Hər ayın uyğununa olaraq uşaqların vərdişləri var. Yemək yeməsində, normal qəbul etməsində, oturuşunda, duruşunda, başını tutan vaxtı oturmalıdır nə vaxt, durmalıdır nə vaxt, yeməkləməlidir nə vaxt, baxmalıdır əşəndalıdır nə vaxt, hansı rəngləri seçməlidir nə vaxt. O hamısı yaş dövrü olar, bu uşaqlar üçün mütləqdir. Bütün pozunluqlar ola baş verə bilər də. Məsələn, dediyim kimi, 6-5 3 ayında uşaq ayaqlayacaq, köməyə tutarsa da ayaqlarını dirəməlidir. Dirəmirsə, ay şübhələndir. Demək, hər zaman bunda nevroloji başqa bir simptom çəkilir və yaxud da orqanizmdə hansısa mineral maddələrə çatmazlığı var. Yəni şübhələndirməlidir. Yəni 3 ayında bunu eləməlisən də. 3 ayında boynunu tam tutur, 4 ayında baxır əşyanın dalında tam şəkildə. O da o yoxsa, inkar olmasa, onda nəsə, yəni demək nəsə, yəni baxışlarında, yəni görmədə bir şey. Yəni 3 ay tamam olduqdan sonra uşaq göz həkimi, nevropatoloq, cərrah, bir də qanın müayinəsi mütləqdir. Yanımda. Mütləqdir. Çünki onda qan azının içəri etməsi var. Qan azı. Cərrah ona görə lazımdır ki, uşaqlarda çobaz üçün qutçana oynayan çıxı olur. O mütləq lazımdır. Nevropatoloq ona lazımdır, uşaqdır ki, hidrosefali inkişaf edən dövrüdür. Kəllə daxtı sənin bəzi xəstəliklər var, yəni bir ikisini görməsin, əs çox rastlaşacaq bizə. Hidrosefaliyanın, hipertenziyanın artan, amma yaranan vaxtı nevropatoloq gözündə olub çəpli olsun. Ola bir uşaqda anadan gəlmək görmək yoxdur. Buna şərim, işığa qaçır, yaxsa yoxlanmaz. Ona görə bulanın kimi mütləqdir. Sonra aybay gəldiksə, sonra gəlir 4 ayında uşaq baxır və anasını tanıyır. Anası olmanda ağlayır, anasına gəlir sakitdir. 4 aylığında tanıyır. 4 aylığında anasını tanıyır. Bu adam bu uşaqları, körpələrin bir şey var ki, ananın səsinə ana bətində olaraq alışır. Doğmalaşır. Bəli, ana, ona alışır. Və bunu qəbul edir. Yəni, eşitmə ana bətində atomiyyələr uşaqlarda var. Qəbul olur. Bir də keçən 6 ayında bu uşaq oturmalıdır. Eyni zamanda oturmaqla yanaşı diş çıxmalıdır. Maraqlı bir şey var. Məsələn, bu uşaqda 3 ay vaxt gerdəməsi var da. Məsələn, bunda 6 ay yox, 9 ayda mı oturmalıdır artıq doğulandan sonra? Yox, yəni yox, fərq etməz. 6 ayında uşaq oturmalıdır. Yenə oturacaq. Yəni ana bətindən çıxandan sonra 6 ayında oturmalıdır. Oturacaq. Mütləq. Ola bir zəif olsun. Azı bu uşaqlar zəifdə olanda olsa da belə düzgün qidansı yaxşı inkişaf, tez inkişaf edir. Doktor, maraqlı bir şey də var. Deyək ki, məsələn, illər əvvəl uşaqları belə çubuq kimi belə bükürdülər, bəliyirdilər, qoyurdular bir yerə. İndi uşağı bükmürlər, bələmirlər, paltar yenirlər, sərbəst olsun. Tam fərqli bir yanaşma var. Hansı düzgün, hansı da olur? Sərbəst paltarın geyinməyi ondan ibarətdir ki, indi bu gün üçün təbəbət olmuş ki, sərbəst paltarın geyinmə ondan bağlıdır ki, uşaq yaxşı hərəkət eləsin. Qan dövranı bərpa olunsun. Qanlarını bərpa olunsun. Bununla yanaşı taxılır pambez. Pambez nədir? Can rahatçılığı bir mütləqdir. Bunu həmin qəbul eləməlidir. Can rahatçılığı. Pambezin zəyanı da çox, zərəri də çox. Pambez bəzi hallarda olar ki, deyirlər ki, uşaqda anadan gəlmə bu çanaqoyunun displaziyası deyirlər də. Yəni, bu çanaqoyundan çıxından başqa displaziya deyilən şey var. Tam inkişaf eləmir. Yox, ona effekti var. Ancaq yox, bəliyəndə elə bələnməliydi ki, uşaq. Tam sıxılmamalıdır. Düz olursa, yəni qamət düz olmalıdır, tam sıxılmamalıdır. Bəs bu halda qamətdə problem olarmı? Sərbəst əyəri olarsa? Sərbəst yox, qamətdə. Məsələn, vaxt deyirlər ki, bunun problem olmalıdır. Yəni, uşağı çıxarırsan, sərbəst sərbəs bıraq, yatarsan da büyük normal düz olsun. Uşaq hər dəfə yatırılanda bir tərəfə yatırılmalıdır. Daimi kürəyi üstə yatmalıdır və yaxud daimi sağ və yaxud da sol tərəfə yatırılmalıdır. Hər dəfə yatışı olanda olmalıdır. Bu uşaqlar, məsələn, bu körpə uşaq olan, o ilk anadan olan, yəni yeni doğulmuşlar, sutka ərzində 19 saat yatmalıdır. 24 saat 19 saat yatmalıdır. Yəni onların oyanmaq vaxtı yalnız ana südü əmərkən qida verilən kimi. Nə qədər müddət olur bu? Cəmi 4 saat qalır. Yox, 19 saat. 19-a yatmalıdır. Nə qədər müddət yatmalıdır o qədər? Yəni yaş gəldi, yox, ay gəldi, artıq azala-azala gedir. Yəni 3 ayə qədər yavaş düşür 17-yə. 6 ayə düşür məsələn 16-ya. Yavaş 1 yaşa qədər 1 yaşında uşaq yatmalıdır 13-14 saat mütləq. 1 yaşında 13-14 saat. Məktəbə gedən uşaq minimal olaraq 10-11 saat yatmalıdır. Bu da mütləq. 11 yaşından sonra uşaqlar yatmalı 9-10 saat yatmalı. Yəni 9,
Yəni, əvvəl belə verişlər edir, şah verişi, məsələn, 9-da şah verişlərə var ki, şah yatsın, layilə çağırır və yatırmalı. Yəni, 9 tamamdaydı, mütləqdir. Yəni, proqramlaşdırılmışdır. İndi matematik uşaq kanalları var, gecə saat 3-də açırsan, görürsən, cizgi filmi. Yəni, şeylərdir, yəni, o qədər çox şeylər edir ki, mən uşaq nə görürsə, onu da həkk edir, dərk edir. Və uşaqlar heç vaxt tək bıraxmaq olmaz. Uşaqla daim kontakt olmaq lazım. Yüksək düzgünlə yaratmaq lazım. Söhbət eləmək lazım. Uşaq verdiyi suallara düzgün cavab verir. Doktor, belə bir şey də olur mu? Məsələn, deyək, birinci uşaq və ikinci uşağın inkişafında ikinci uşaq daha belə cəld, qıvraq, daha belə hər şeyi tez alışan, öyrəşən olur. Birinci uşaqda hər şey birinci olur, sitə olur, oynayacağa... Haradasa o təsirini göstərir. Göstərir? Göstərir, bəli. Çünki birinci uşaq olanda uşaq yoxsa təkdə axır. İkinci uşaq bir yer gələndə onu görür, aktiv düşür. Bir öz gördüyü var, bir də qaşını durur, şu an gördüyü var. Onun elədiyini də görə bilir, eləyir, öz elədiyini də eləyir. Əlbəttə ki, ikinci uşaq onu daha da axır. Çünki artıq bir nümunəsi var. Bəli, ona görə də uşaqın heç vaxtı bir ünsiyyəti qoyulmaz. Sualları, uşaq sual verir. Uşaq suala verdikcə, çox sual verir, deməli, uşaq psixoloji olaraq fikir etməyə başlamış. Onu düşüncə alıyor. Anlatmaq lazımdır. Kəsən bir şey varsa, deyirsən, bəli, bu saxı kəsən. Dənizi görürsə, deyirsən, su çimmək üçün, deməsən, onu çəkək, yox. Gərən birdən, uşaq çimmək istəyir, özünü dəniz atar, yox. Düşüncə alıyor. Düşüncə eləmək lazımdır. Təyyara uçursa, izah etmək, təyyara nə üçün? O nə demək lazımdır? Avtobusu demək lazımdır, maşınları demək lazımdır, qidaları demək lazımdır, heyvanları göstərmək. Yəni, uşağa düzgün məlumat çox satarsa, informasiya nə qədər çox düzgün olarsa, uşaq psixologiyada daha yaxşı. Valideynlərə bunu bir daha vurgulayaq. Aman uşaqlara yalan danışmayın. Elə uşaq o yalanı hiss elədiyi gündən yalana alışır və onun da həyatında bu öz təsirini göstərir. Aman da eləməyin bunu. Doğruluq ən düzgün, ən önəmli bir şeydir. Doktor, əslində biz söhbət elədikcə bu yummanın üzərindən keçdik. Bəzən elə valideynlər olur ki, uşağı 40 gün ərzində ümumiyyətlə çimizdirmirlər. Burada normal dünyaya gələn körpələrdən söhbət gedir. Körpə nə vaxtdan çimizdirilməlidir? Uşaq anadan olandan çimizdirilməlidir. Aha, dünyaya gələndən. Bu çərçivələri kimlər qoyub bilmək olur? Yox, onu arıza düşünürlər hələ. Yəni, bəzən olur, məsələn, buna da həkimlər ayrı-ayrı elə fikirli yanaşmaları var. Əslində, qaşıqşaq vaxtında, yəni minimal 2 günlə düşünürsünüz, daha yaxın. Yayda olanda yəni tərləməsi olur, hətta tozlanması var, çölə çadıb var, bədəndə olan toz var. Daxil olan ətrafı mühitin uşağın orqanizmi onu qəbul edə bilmir. O, yürümal çimizdirilməz mütləq. Və hər hansı bir nəyədənsə kremini istifadə etmək ihtiyacı çalışmaların bütün paltarı giyindiriləcək olan, əyində olan bütün paltarları təbii pambuqdan olmuşuz. Şüyünü sintetik materiallardan az istifadə etsin. Bu zərərdir. Sintetik yoldan alınan pambuq olan təbii. Təbii geyimlər olsun. Sonra heç bir əlbə təsiri yoxdur. Gələcəkdə dərxəstəliyin, kontakt dermatların əmələ gəlməsi, alerji fonun yaradılmasında və yaxud da dəridə o təsir göstərə biləcək sürüşmələrdə, sürtünmələrdə yaranlanma gəlməsi, bunun hamısını qarşına alın. Ona görə də uşaqlar diqqətli olmalıdır. Ya balaca olsun və ya böyük olsun. Yəni 40 yaşına kimi 40 olduğuna görə çimizdirməmək mümkün deyil. Olmasın. Yəni olmuyor. Oldu yavaşı biliyorsan hər şahın yüzdüyü var. Da görürsün. Çaylıq uşaq da var, 4-5 yaşında uşaqlar da var. Böyle. Bunların müayenələri hamısı fərqli birbirine fərqli. Və ya bu uşaqda yoxladığımız o şərtsiz refleks deyilən bir şey var. Bu şərtsiz bir körpə uşaqlarda yoxlanılır. Böyük uşaq, hadi 4, eləsi var 4, 2 ayında, 4 ayında refleks edir. Çünki böyük uşaqlarda bu təkrarlanarsa, demə xəstəlik. Bəli, o yoxlanan refleks hansısa bu böyük uşaqlarda, özünü idarə edən uşaqlarda, 1 yaşında uşaq aşkarlanarsa, demək o halını patlayacaq. O, yəni o refleks, yəni müəyyən dövrlər var, yaş dövrlər var. Uşaqlar böyük. Doktor, bayaq mən sizə oğlan qız məsələsinə bağlı soruşmuşdum. Oğlan uşaqlar yoxsa qız uşaqlarla sizin cəhətdən işləmək daha rahatdır? Hansı mənada? Yəni oğlan uşaqlar, qız uşaqlar. Sözü baxan da çevril deyəndə çevrildi, dilini çıxart deyəndə çıxardır, nə bilir. Yox, oğlan üçün qız üçün fərqi yoxdur. O fərqi uşaqlar dərk eləmir axı. Uşaqlar həmin dövrdə özlərini dərk eləmir. Qızlar daha insana belə daha yaxşı yanaşır, daha yaxşı qulaq asır, dərk eləyir. Çünki biz nə dərdir? O qız uşağını belə tam belə oğlandan da daha çox evdə elə bir hissənilir, qorunur və diqqətdə nəzərdə olunur. Bəlkə ona görədir. Ancaq demək olar ki, o qədər də fərq eləmir. O qədər yox. Elə məsələn, uşaq var, oğlan uşaq qaçmış qızdan çox ağlağandır. Elə qız var, başı yaxın gəlmir. Elə uşaq sərbəst rahatdır. Nə deyirsən, eləyir. Bu iki dənə uşağın, bu 3 yaşı var, böyük qardaşım 5 yaşı var. 3-dür 5. Deyir, mənim qardaşım Əlişqədir 5 yaşı var, mənim 3 yaşım var. Buna sual verim, cavab vermir artıq. Bəlkə birinci, ikinci uşaq var, ha. Böyükdür. Balaca uşaq ondan aktivdir.
suallara düzgün cevap verir. Adeten el olur. Niye el olur ki? Dedim de onun bir özünü, bir de karşında duranı, bir öz hareketi var. Bir de o bizi karşında o hareketlerini görür. Biz daha çok. Çok görür, çok bilir. Məlumatı, informasiya çok olur. Onu yedir daha inşa verir. Yani mesela şey, valideyn bırakır uşağı özü başına, mesela analar var üzü istedim, seriyalara bakırlar, seyahatın akşamı uşağı oturur, geç oyuna, oyuncak duruyor karşısına, ya komputer verir veya da her hansı bir oyun verir. Usunda da televizyon, komputer olsun, planşet var, planşet değil, onu verir, al oyunu, uşağın başına, mütfilime bak, şu anda başı karışır. Şey o, biliyorsun, uşağın 3 yaşı var, hele uşağı bir kelime işlete bilmiyor. Ata ana sözünden başka bir cümleni kurabilmiyor. Uşağın nitki, normal ünsiyet seviyesine hansı yaşı formalaşıyor? Bir yaş tamam, bir yaş. Bir yaş, bir yaş 6 aylığından. Şu an artık tanışmalıdır. Bir yaş, Yani bir yaş ve bir yaş 6 aylığından. Yani bir yaştan bir yaş 6 aya kadar. Tanışmırsa valideyni mi? Ha, önce narahat olmalı. Şimdi niye tanışmıyor? Sen narahat olmalı. Narahat olmalı. Yani niye tanışmıyor benim için? Yani hansı bir söz işletmiyor. Yani uşaq var mesela 10 aylığından oturup gezmelidir. 10, bir yaş. 10 aylığının bir yaş. Eğer sudur gezmeli, serbest gezmelidir. Yaş yarımında oca özünü idare eləməyə qaça bilir. 2 yaşında xırda pilləkən qalxa bilər. Hər hansı bir oyuncaqla oynaya bilər. Hər yaş dövründə fərqi var. Ancaq olmaz, biz danışmalıdır. Ata-ana sözünü deməlidir. Kim nə istədiyini deməlidir. Və uşaq onu gedir, nə istəsə dedirmə, nə istəsən. Əlini uzatmanın deyir, nə istəsən dedirtmək lazımdır uşaq. Uşaq məcbur edir. Çünki onu etməyəndə uzun müddət uşaq deyir, yaxşı oldu. Tənbəllik yaranır. Nitqində də tənbəllik yaranır. Sinir sistemində tənbəllik yaranır. Uşağın özünün asılı olur. Bu şərait, o mühitdə sağlam onu yaradır. O uşağın hər yaş dövründə bunu eləmək lazımdır. Yani ona göre bölürler de uşaqlar ki, körpə yaş dövrü, yeni doğmuş dövrü, südəmə dövür, sonra kiçik yaş dövrü uşaqlar, kiçik yaş dövrü, baxsa uşaqları, böyük yaş dövrü uşaqları. Üzr istəyirəm, reklama çıxar qayda olar mı? Olar. Qısa reklamlar. Bizim baş sponsorumuz Stimul Hospital'dır. Stimul Hospital ən müasir avadanlıqları ilə və peşəkar mütəxəssisləri ilə hər zaman sıxılığınızdadır. 7 gün 24 saat çalışır Stimul Hospital. Burada siz diagnostik xidmətlərdən yararlana bilərsiniz. Peşəkar mütəxəssislərin xidmətindən yararlana bilərsiniz. Telefonlar 565-38-38, 565-38-08. Təcili tibbi yardımlar xüsusi olaraq hər an yardımıza gəlməyə hazırdır. 070-550-2020-də. Təşəkkürlər Stimul Hospital və biz davam edirik. Yaşamaq gözəldirin baş sponsoru. Sağlam yaşam stimulu olan Stimul Hospitaldır. Pediatr Həmzə Vəliyev studiyamızda qonaqdır və suallarınızı cavablandırır. Əziz valideynlər, xüsusilə də xanımlar diqqətli olun, çünki daha çox uşaqlarla ünsiyyətdə olan, onların qayğısına qalan analar olduğundan siz daha diqqətli olun. Doktorumuz həqiqətən də çox dəyərli məsləhətlər verir və düşünürəm ki, doktorumuzun dediklərinin heç olmasa bir neçə faiz yadınızda saxlayıb bunları əməl eləsəz peşman olmayacaqsınız. Salam Gülnar xanım. Salam, salamlayıram sizi, həkimimizə salamlayıram. Təşəkkür. Buyurun, sualınız necədir? Uşağım var 8 yaşında, bağışlayın. Qızı onda elə ki, aparmışdım o günləri, dedilər ki, nədir, əyilmə var sağ tərəfə, birinci dərəcəlidir. Bir də qanı aşağıdır, 88% dedilər. Mən buna necə eləyim bu uşağı? Nə yedirdirim ki, həm qanı artsın, həm də əyilməsinə görə. Uşaq neçə yaşı var dedi? 8 yaşı var. 8 yaşı var. Yani əyilmə deyəndə onurğa üstündə əyilmə var da yəqin. Bəli, bəli, onurğa üstündə əyilmə var. Yani bu hardasa müayinə elətdiyimizə rengen olunubdu. Deyirlər birinci dərəcə. Hə, rengindən çıxartdım, dedi 1 dərəcəlidir də. Yox, birinci də yox. Biri var birinci dərəcə, bir də var ki, dərəcəsini göstərir. Yəni skalinin neçənci dərəcəsidir? 5 dərəcə. Yox, birinci dərəcəsidir. Yəni hardasa 5 dərəcəyə qədərdir skaliozu var. Bir də dediyisə qanında 88%. Bəli, bəli. Əşli sadəcə. Yəni bunu yəni tək o skaliozu siz özünüz heç nə eləyə bilməzsiniz. Yəqin ki o skalioz aşkarlanıbsa mütləq o travmatoloqla məsləhətləşmək lazımdır. Mütləq travmatoloq qanına görə də təyin etmək lazımdır. Anemiyaların formaları var. Dəmir defisiti var, alimentarlı var, B12 çatmamazlığı var, folt tuşu çatmamazlığı var. Bu təşkilatlar müxtəlif olduğuna görə özünüz heç vaxt qərar qəbul etməyin. Əvvəlcə aparın səbəbini yoxlayın. Dəmir bəlkə normaldır. Onda başqa forması var. Pol tuşu çatmamazlığı var bəlkə, aşkarlanmalıdır. B12 çatmamazlığı var, o da aşkarlanmalıdır. Onun yerdə müayinə olunmadan, laborator müayinə olaraq, həkim müayinəsində olmadan özünüz dərman qəbul etməyin. Aparın tam laborator olaraq, yoxladın, ondan sonra müalicəsini davam elətdir. Aydın mı? Qanında hüceyrələr deyib azdır. Başqa problemi yox idi, dedi. Onu bəs sizə pediatra göstərməmişsiniz, maraqlanmamışsınız ki, ay pediatra, necə müalicə edeyim mən onu? Yox,
Yox, müalicə eləmirəm. Çıxartdım da, həkimə aparmaq istəyirəm də. Ona görə aparım, pediatra göstərin. Yəni müalicə olan bir şeydir, məsləhət verir. Yəni qidalar ola bilər, qida ilə də keçə bilər. Hansısa bir təkmin yoxdur. Qidalanma çatamaması ola bilər. Ola bilər sizin uşağınızda nəsə mədə bağırsaq sistemi hər hansı bir xəstəlik var. Yəni 12 barmaq bağırsağında ola bilər. Çünki yolanda o da əsas lazım olan beynki folturcudur. Qanın dəmirin sorulması 12 barmaq bağırsağında. Orada ola bilər iltihab prosesi var. Aradan götürəndən sonra uşağınız bərpa oluna bilər. Aparın pediatra, düzgün müalicə yazsın, göstərin. Doktor, təşəkkür edirik zənginizə görə. Minnətdarıq. Doktor, uşaq necə yedirilməlidir? Azərbaycan valideynləri, Azərbaycanda ailələr uşağı belə deyək də. Nə gəldi? Ye, yeməlidir. Ye, ye, tək ye. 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 Məcbur olmamalıdır. Məcbur olmamalıdır. Uşaq ola bilər hansı qidadan xoşu gəlir, daim ondan yeyir. Yəni bir tərəfə qidalanmamalıdır. Bir tərəfə qidalanmamalıdır. Nə tə bir tərəfə? Uşaq var məsələn ət yemir. Uzun ət yemir, xoşu gəlmir də. Deyir ət yemirəm. Valideyn deyir xoşu gəlir, ət yeyən deyil də. Onda gələcəkdə uşaqda demək olar ki, qan xəstəliyinin ehtimal daha çoxdur. Anı, bəli, ət yemir. Çünki onun dərsə, onun təkimində olan zülaldır, dəmirdə ət xörəklərindədir. Yox, zülal çatmırsa, sənin qanın nə tər bərbə, eritrasin nə tər əmələ, imaqlabin nə tər əmələ gələ bilər? Heyri mümkün də əmələ gəlməyə. Mineral şey, sadiqlarımız, o mineral maddələr olan çatmamazlıqlar var, o da ondan bağlı gəlir. Doktor, bax, deyirsiniz, ət yeməmək. Belə deyək, uşaqları bunu əvəzləmək mi lazımdır, yoxsa elə Muradın dediyi kimi zorla yedizdirmək lazımdır. Zorla yox, yemirsə müəyyən ədviyyat qatıb çox xoş gətirmək lazımdır onlar, yetirmək lazımdır. Zorla yox, yəni normaldır, yəni artıq yox. Yəni qəbul edəcək bir qidadan çox yetirmək lazımdır. Uşaq tələbatı bu qədərdir. Yəni onun da hansı qrafiklər var. Yəni hər yaş dövrünə uşaq nə qədər gün ərzində nə qədər yemək yeməlidir. Onlar var, ona görə ona uyğun yedirmək lazımdır. Və əlavə qidalanmalar da olandan sonra, yəni əsas bizə problem yaradan ya körpə uşaqlarda olur, ya bir yaşa qədər uşaqlarda olur. Yəni onun yaş dövrünü, yəni 6 ayından sonra keçərək 5 və 6 ay, yəni süni qidalanmada, yəni ana südü almayan uşaqlarda 5 ayından sonra əlavə qidalar deyirlər də. Ana südü alandan sonra 6 ayından sonra o qidaları qəbul etməlidir. Yəni bu əlavə qidalar nə aiddir? Tərəvəzdən olan pürelərdir, meyvələrdən olan soklardır və püreləridir, sonra sıyıqlardır, sonra da ət məmulatlarıdır və geridə qalandır və bu hər ayına uyğun olaraq başlamaq lazımdır. Yəni ondan yox, yəni 5 aylıq, 4 aylıq şey deyir, mən alma soku verirəm, uşağım köpür. Təbii köpər. Çünki 6 aylıq uşağa qədər, 6 aya qədər mədə altı vəzin funksiyası, yəni ferment yoxdur demək olar ki. Ferment yoxdur, gücü çatmır. Onu həzm edə bilmir axı. Ana südü. Onu 6 ayından sonra hissəsə yavaş az qramlarla başlamaq lazımdır. Qramlarla. Da yox, mən bir deyim ki, bir xörək qaşığı bir, bir qab kasanı tutur ki, sən qatıq yeməlisən, mütləq yeməlisən. Həkim deyib yeməlisən. Qatıq o qədər yoxdur. Yəni qaşıq qaşıq, 5 qramdan başlayırsan, üzü yuxarı qaldıra qaldıra, yəni həftə ərzində 150 qrama qədər gün ərzində qaldıra bilərsən. Həftə ərzində alışdırmaq şərti. Eləsi var ki, məsələn, tərəvəzlərin soklardan, pürelərindən eləsi var ki, ay ilə, bir ay ərzində alışdırmalısın ki, məsələn, saat 12 yeməyində uşağında, bir mən verməliyim, alma püresi verməliyim. 5 qram başladım bir gün, sonra qaldım 10, sonra 15, görün bir həftə ərzində yavaş az-az, və özü də bu pürələri verəndə meyvə soklarını və ya tərəvəz soklarını, tərəvəzin özünü pürələrini verdikdə bir tərəvəz vermək lazımdır. Dalıncan hər hansı eyni zamanda ikinci tərəvəz vermiş olsan, uşaq demək olar ki, baxa görür şansı dadlıdır, onu yeyəcək, ikincisini istifadə edəcək. İmtina eləyəcək. Pürəni, soku, meyvənin şirəsini, tərəvəzinkini, sonra sıyıqları, ət xörəklə, ət xörəklə təbii ki, onu yəni, çəkisiz, yəni buxarda pişirir. Yəni yavaş alışmalıdır. Ondan sonra soku verdin mi almanın şirəsini? Sonra dalından keçirsə hansı daim yemək? Sıyıq mı yiyir? Onu versin. Supunu verməsin onu versin. Yəni dalını o həmin uşaq avtomatik qəbul etmiş. Yəni mən qatım almanı qat, çuğunduru qat, kökü qat, bunu şəfə şəfə qəbul etmiş. Yəni hissəsi alışdırmalar. Almaya alışandan sonra keçirsə kökə. Kökə alışdırma, keçirsə çuğunduru. Yəni dadlı olan yad olduğu üçün. Keçirsə portağala, sonra yavaş yavaş limon sokuna, ya hamısını alışmalıdır. Hamısını. Yumurta yumurtanın sarısıdır, alışmalıdır. Bu hamısı qəbul olmalıdır. Sonra keçəndən sonra yəni yenidən də 9 ayından sonra keçəndən sonra sıyıqlara keçmək lazımdır. Sıyıqlara. Əvvəlcə meyvə, tərəvəz, yumurta sarısı, ondan sonra keçirsiz sıyıqlara. Sıyıq qəbul edəndən sonra bir saat sonra. Doktor, su və çay. Bəzən valideynlər bu məfhumda da çox çətinlik çəkirlər. Bəzən görürsünüz, uşaqlar adətən suya meyilli olurlar və çayı istəmirlər. Valideynlər məcburi çay içirdilər onlara. Sizin belə deyək həmin valideynlərə məsləhətiniz? Məcbur çay, yox, məcbur çay lazım gəlmir, məcbur çay lazım deyil. Çünki uşaq orqanizm tələbatı nə var qəbul edir? Əgər su istəyirsə su içir. Bəli, sağlamlığında hər hansı bir patoloji proses aşkarlamıyorsa, uşaq nə tələb edir onu qəbul edir. Nə qədər su içsə qəbul edir.
Uşaq ola bilməsə patoloji gün ərzində həddindən artıq yaşına qoyur, çox istifadə edir. Bu qəbul eləmək olmaz. Qəbul eləmək olmaz. Həddindən artıq belə deyir, su içən uşaqlarda nədən şübhələnmək olar? Yəni həddindən artıq çox su qəbul eləsən, yəni gecə günü dayanmadan qəbul elə, bu hormonal sistemdə, endokrin sistemdə, yəni diabetik şəkər diabeti ilə bir şey. Onu mütləq ona şübhələnmək lazımdır. Yəni problem ola bilər. Yəni problem olanda onda ya demək olar ki, uşaqda o bir var toxuma arası, bir də toxuma daxili maye deyilən bir şey var da. Yəni bunu çox su qəbul edəcək. Toxuma arası, yəni toxuma cərən səzi yoxdur. Toxuma arası maye çoxalır və uşaqda yəni kök deyilir, pastozdur. Yəni toxumanın maye çoxdur. Orqanizmin maye çox toplanıbdır. Onu şübhələnmək lazımdır. Ona görə mütləq müayinə etmək lazımdır. Şəkər yoxlanmalıdır. Endokrin sistemdə, yəni hər hansı bir dəyişiklik baş verirsə, aşağıranı, yəni səbəb aşağılanmalıdır. Mütləq. Yəni yaşa uyğun, məsələn, gəlir uşaq deyir, gəlir 5-6 yaşı var, məsələn, məktəbi 7 yaşı var, uşaq alınmaz 25-20-25 kiloya qədər, biraz bir uşaq, ondan yuxarı keçərsə 30-35-40, hətta 45 şəkər çatarsa, demək, harca bunda endokrin sistemi pozulmadan qədər gəlir. Təşəkkərdən get, uşaq kökəlmək meyillidirsə, əvvəl endokrin sistemi yoxladır ki, tamısı, yəni hipofiz, hipotalamus, qalaqlarına bənzər vəriz, böyrək üstü vəzi, tüm funksiyalar yoxlanır, daxili sekresiya vəziləri var. Yoxlandıqdan sonra səbəb tapılır. Yə bugün üçün zamanımızda şüralar, laboratoriya gözəl, bütün incəlilə qədər yoxlamaq olur, hər bir xəstəlik. Bu, diqqət lazımdır, hansı xəstəlikdə, hansı laboratoriya göstəricilər normal uyğundur və yaxud da yuxarıdır, aşağıdır, onu həkim, bugün həkim bu qərar verir. Onun üçün də daimi həkim öz üstündə çalışmalı və xəstələrə, uşaqlara düzgün qiymət verməlidir. Sağlam nəfəsini seçmək lazımdır. Sənə sağlam xəstə arasında qalmamaq üçün, mütləq bu sağlamdır və yaxud xəstədir. Xəstədirmi? Xəstəlik şəkilləmi? Hansı xəstəlikdir? Və nədən yaranır? Yəni bunda təbii ki, birinci olaraq valideyn köməyi bizə lazımdır. Valideyn bizə düzgün məlumat verərsə, məlumatı düzgün alarsa, harcısı bir az bizə istiqamət vermiş olur. Buna deyilər anamnestik sorğu, anamnestik sorğusu. İstiqamət verir, yəni ana bətnindən tutmuş bugünə qədər. Sonra məktəbdə özü necə aparır, aparması necədir, dərsə davam etdi necədir, o da mütləqdir. Yəni oxumaq bacarırmı, yaddaşı yaxşıdırmı, müəllimi dinləyə bilirmi, və yaxud ana evdə dərs oxuyur ona, uşaq bura baxmır, mücrülü yatır. Yatmamalıdır, normal uşaq yatmamalıdır, dinləməlidir. Biliyorsun, valideyn uşağı bura həyətdə gəlir saat 8-9-a qədər, aşama kimi oynadır, sonra 9-a başı deyir, dərs çalışmaq, öyrənməlisən. 9-dan uşaq nə gəlir, uşaq artıq yatmaq var. Nə öyrədə bilir, heç deyil. Onu uşaq olur, əsəbi olur, həyəcanlı olur və yorğun olur, ömür boyu dərsi heç birini qəbul edə bilməz. Doktor, sizcə dərsi, uşağın dərsi qavrama saatı, vaxtı ən ideal olaraq gün hansıdır? İdeal olaraq ən yaxşı odur ki, məsələn, uşaq dərsdən gəldi, yeməyini yedi, bir saat istirahət verirsən, saat 5-6-ya qədər uşağı çalışdırmaq lazım. Yorulmasın. Saat 6-dan önce o tərəfə gəlir, uşaq oradan yorulur. Bir qəbul edə bilməz. Yoxsa uşağı bura keçsin, oynasın, sonra gəl dərs oxu, bu qeyri mümkün. Həm də istərsəmiz oyundan da yorulacaq, artıq dərs üçün həm də qalmır. Həm fiziki olaraq yorulur, həm də gəlib yükləndə beynində hələ o uşaq formanı, o oynadığı şeyləri beynində daxı, şey kimi, kino lenti kimi, hələ beynində fırlanır. Fikir heç vaxt cəmləyə bilməyəcəkdir. Ən yaxşı günüz, yəni axşama qədər, yəni yatana qədər, 6-7-yə qədər, onu o tərəfə keçməməli. 7-dən sonra uşaq nə hazır olur, heç bir şey. Yəni böyük uşaqlara aydındır, böyük özünü təlqinləyir, özünü bilir, nə etmək lazımdır. Körpə uşaqsa, yəni körpəlikdən, yəni birinci sinifə gedəndə uşağı təlqinləmək lazımdır. Doktor, belə bir düşüncə var ki, məsələn, əgər uşaq kürdürsə, nə bilim, dəcəldirsə, nadincdirsə, bir dəqiqə yerində dayanmırsa, o çevik uşaqdır, sağlam uşaqdır, nə bilim... Ya da əksinə, hiperaktiv uşaq. Hiperaktiv uşaq, yəni hiperaktiv sözlüyün də ailələrin 90%-ı bunu anlamayacaq. Daha rahat formada deyək. Çox zaman artıq problemi bağlamağa başlayıb. Və deyirlər ki, məsələn, hansı uşaq ki, bir sakitdir, mağmını da bir tərəfdə dayanır, işin görür, deyirlər, nəsə var, bu uşaq buna nəyəsə olur? Yəni, o konstitusional tip deyirlər. Uşağın öz forması, yəni ola bir uşaq sakit uşaqda olsun, yəni aktiv uşaqda olsun, hiperaktiv yox. Aktiv uşaq? Aktiv uşaqdan geri çək, yəni hiperaktivdən geri çək. Aktiv uşaq daha sağlam olur? Yox, aktiv və yaxud da sakit duran uşaq, onu fərq etməz. Onun heç bir adı yoxdur. Xəstəlik ola bilər hansı, yəni heç bir şeyə reaksiya vermir, oyun oynamır, uşaqların təmasa girmir, təmasda olmuş uşaqlarla. Sakit bir dövcə, tələbət şübhələnmək lazımdır, mütləq. Bir də bu, aktiv uşaqdır. Uşağın yaş dövrləri var, aktiv olmalıdır. Uşaq yeri ya, ayağı yer tutar. Eğer aktiv deyilsə onda problem yok. Bəli, aktiv deyilsə onda şübhələn. Mənə bir, niyə aktiv deyil, niyə hərəkət edin, niyə oynamır, niyə qaynamır, otur üstəki boynum ki, durur. Onda şübhələnmə, niyə belə olacaq? Yəni bir yaş uşaq gəzmək ki, başladı ha. Uşaqın ən aktiv dövrü düz 3 yaşa, 5 yaşa qədər. Ən aktiv dövrüdür. Bir dəqiqə dayanmır, hərəkət edir. Daim əkiz, daim əkiz. Bəli, hərəkət edir.
aktiv. Sonra yavaş yavaş o başlayıcı değişmeye de oğlan tarafı meyilli, kız tarafı meyilli, her şey söz tarafı. Çünkü oğlan tarafı olanda, oğlanlarda əzələ inkişafı daha çok olur. Kızlarda ise pilenme. Pi çok olur. Kadınlarda pi toxumasının olması orqanizmde kişilerden çoxdur. Ancak kişilerde oğlan uşaqlarında əzələ topuzu daha çok. Formalaşdıqca. Hansı yaşdan başlayır formalaşmada? 5 yaşından sonra aktivləşir. 5 yaşından formalaşır artık. Çünkü görsün uşaq özünü dəyişir. 5 yaşında oğlan başka şeyle oynayır, kız başka şeyle oynayır. Oğlan öldə silah götürür, avtomat götürür, maşınla oynayır. Kız uşağı nəsə kulayla oynayır, dikiş dikmək istəyir, qav quru, evci oynaması. Yani bu formada formalaşdırmaq lazım. Yani bu asıl deyil, uşağın özündən asıl deyil. Yani bu olarak uşağın inkişafına, yani cinsel olarak inkişafına təsir göstərən bir anlar. Bir de bir problem var ki, oğlan gəlib. Allah eləməmiş kuklanla oynayanda bu artık başka problemleri getirip çıxarır. Hansı ki bütün dünya bundan əziyyət çəkir. Çox təəssüf ki, yer edilməkdədir bu problem. İndi bir zəngimiz var. Alo. Alo. Mən eşidirəm. Buyurun, biz de sizi eşidirik. Nə probleminiz var? Eşidək. Mənim həmzə həkimə müraciətim belədir. Birinci salamlayıram sizi. Buyurun, teşekkür. Bu uşağın bir yaşı olacaq, 12 aylıqdır da. Hələ bir dənə də olsun dişi çıxmır. Alo? Bəli, işte. Buyurun. Hə, dişi çıxmır. Uşağın dişi çıxmırdı. Uşaq oturur mu? Bir də ki, qanlı analiz verdik biz onun. Qanının analizi 69 göstərdi qanı. Royesi də 30. İndi biz neysə özümüz də narahatıq ki, o niyə görə elə olsun? Nədən irəli gələr ki, o elə ola bilsin? Uşaq... Biz qan dərmanı sahə həkimi yazdı, vermişik. İndi rahat ola bilmir. İstəyirik ki, onu başqa yerlərdə aparaq. Talasimiya xəstəxanasına aparmaq istəyirik. O nədən irəli gələ bilər? Bizə deyirlər ki, ora müraciət edin. Yəni, o şübhə doğura bilərmi ki, rüyanın yuxarı olmağı. Xanım, haradan zəng edirsiniz? Zəhmət olmasa bir dəqiqə. Sumqayıtdan zəng edir. Hə, Sumqayıtdan zəng edirsiniz. Yəni, uşaq 12 aylıq uşaqdır. Oturmur hələ? Oturur. Bir hadisə 3 ay bundan qabaq aktivliyini itirmişdi, zəif idi, həddini artıq qəflətən zəiflədi, belə fəal deyildi. İndi amma elə bir ki, müalicə olunandan sonra həm fəallığı artıb, həm oturur, həm tutur durur, amma dişi də çıxmıyor. Neçə ayına qədər ana südü almışdı? Ana südü indi də alır. Ana südü alır. Ana südü alır. Bəli. Amma D vitamini de siz biz sizə qulaq astıq. Bəli. D vitamini həkim müraciət edəndə dedi ki, əmgəyi tez birləşir. Məsləhət görmədi o D vitaminini verməyi. Yox, əmgəyin tez bağlanmağı vitamin D3-ə aidiyyəti yoxdur. Yəni D3-də olan qanda bu gün müasir laboratoriyamız tam şey D3-ün qanda normadan aşağı yuxarı olmağını təyin edə bilirlər. Sən vitamin D3-ü də yoxlatmalısınız. Orqanizmdə vitamin D3 qanda yoxlanmalıdır mütləqdir. Və siz bayaq orada bir göstərdiniz ki, laboratoriya analizdə ECS deyirlər, yəni ertəsinin çökmə reaksiyası var, 30-dur. Yəni 30-da bu haradasa orqanizm iltihablı proses göstərir. İltihablı proses? Nə isə var? Bu qışda, yanvar ayında bir ay bu uşaq xəstələndi, düz deyirsiniz. Elə bil ki, bunun qızdırması düşmədi, krib oldu. Ondan ola bilər ki, onun röyası yox. Yəni fəsad var, yəni fəsad bu normal şəkildə müayinə olunmalıdır. Normal şəkildə. Şimdi onun üçün biz hərəm rəzət edək ki, dəqiq onu... Bəli, başa düşmədim sizi. Bir də zəhmət olmasa deyin. Nə dediniz, sualınızı başa düşmədim, son sualınızı bir də təkrar ediniz, zəhmət olmasa. O iltihablı prosesdən rəli gələ bilər onun... Bəli, o dereo dedin, yəni ehtiyacın çökmə sürəti deyil, yəni o yəni iltihabı prosesi, orqanizm iltihabı proses gedir. Qanın da aşağı sala bilər, aktivinə itirə bilər, yəni bu ola bilər, o eyni zamanda mədə bağırsaq sistemində hər hansı iltihabı prosesi ola bilər, az yerlərində də ola bilər, böyrəkdə də ola bilər, yəni bir yaşlı uşaqdır, yəni bunda ola bilər. Qripdən sonra fəsad verə bilər, yuxarı tənəffüs yoluna və burun ciblərində, burun ətrafı ciblərdə də, alın ciblərində də ola bilər. Ona görə də mütləq uşaq müayinə olunmalıdır, mütləq müayinə olunmalıdır. Uşağım sahə kimi düz deyib, qan dərmanı yazdı, vermişik, amma bizi qan eləmir da, sizə qulaq astıq, bilmirəm, indi necə, biz nə tələyik? İmkan varsa, vaxtınız, zamanınız varsa, stimul hospitala gətirə bilərsiniz. Tam şəkildə orada müayinə eləyib, şunuzu, diagnozu qoyub, mazi edə bilərik. Düz ona da vitamin D verilməyib. 5 yaşın içində də bu əyəq topuqları yoxdur. O əyəq topuqları əməli başda əyəğin altı düzləşib qabağa gəlib. Ona düz ortopedik traumatoloq yazdırdı, ortopedik əyəq qabı geyindiririk. Amma heç düzəldiyini görmürük. Ona masaj lazımdır, yoxsa yox.
Yəni ortopedik deyil, ona mütləq normal pediatrın baxışı lazımdır. Düzgün müayinə lazımdır. Laborator müayinə, düzgün diaqnozu qoyub müalicə eləmək lazımdır. Yəni ortopedik bir yaşlı uşaq da elə tez ona getmək ortopedik. Yox, bu nəvəm üçün yox. Bu elə bil ki, dişi çıxarmayan o 1 yaşında uşaq yox, 5 yaşında uşağın ayaq elədi nəvəm. Hə, 5 yaşında uşaq. Hə, demək hardasa uşaqda da yəni problem. Yəni burada da hardasa vitamin D3 çatmamazlığı başlanıb, həmişə elə başlayır. Yəni fəsad da artıq onun sonudur. Yəni raxitin qalıq əlamətləri deyilən bir şey var, odur. Yəni pəncədə də ərliyi olur, yastı pəncəlik olur. Oynaqlarda da dəyərliyi, döş qəfəsində də dəyərliyi olur. Hamısında olur, yəni vitamin D çatmamağın nəticəsi olur. İndi 1 yaşında 12 aylıq olan uşağınızı bunu baş verməmək üçün, fəsad verməmək üçün mütləq gətirin, müayinə olunsun, müalicə olunsun vaxtı-vaxtında. Aydın, təşəkkür edirəm Ayyux xanım, zənginizə görə minnətdarıq. Və mən bir məlumatı da deyim, bu gün 1 iyun münasibəti ilə Stimul Hospitalda çox əla bir kampaniya keçirilir. Tam ödənişsiz övlanınızı aparacaqsınız və peşəkar mütəxəssislər müayinə edəcəklər. Əgər hansısa xüsusi diaqnostik xidmətdən istifadə etmək lazım gələrsə, KT, MRT, rentgen və s. və ilə axır, bu halda 40% endirimlə siz yararlana bilərsiniz bu xidmətlərdən də. Ətraflı məlumat əldə etmək üçün və digər məsələlərlə bağlı 565-38-38 zəng vura bilərsiniz. Düzdür, dünən artıq qeydiyyat müddəti bitdi, amma yenə də ətraflı məlumat əldə etmək üçün bu nömrələrə zəng vura bilərsiniz və ətraflı öyrənə bilərsiniz. İnternet səhifələri stimulhospital.az-dır. Ünvan da Sabunçu Bakıxanov qəsəbəsi, Yavr Əliyev 26C-dir. Və bizim qonağımız Həmzə Vəliyevdir. Biz Həmzə Vəliyevlə bərabər uşaqlarda olan problemlərdən, uşaqlardan danışırıq ümumiyyətlə. Çox maraqlı məsələlərə həkim toxunur. Uşaqlarla işləmək çox maraqlıdır. Eyni zamanda çox da çətindir və uşaqlar nəinki işləmək, uşaqları anlamaq Əhədindən artıq çətindir, hə? Reklamların ardından davam edəcəyik. Qısa aramız var, diqqətli olun, bizdən ayrılmayın. Və reklamlar bitdi. Sonuncu reklam fasiləsi idi. Qayıtdıq studiyaya davam edirik. Bizim baş sponsorumuz Stimul Hospitalı 7 gün 24 saat fəaliyyət göstərən bu hospitalda siz ən müasir aparatları görəcəksiniz. Peşəkar mütəxəssislər sizə qulluq edəcəklər və elə qapıdan İlk belə deyə, adımızı atar-atmaz ən xoş doğma münasibəti görəcəksiniz Stimul Hospitalda. Telefonlarını xatırladıram 012-565-38-38 sistemini də görürsünüz. İnternet səhifələri stimulhospital.az-dır. Bura daxil olaraq ətraflı məlumat əldə edə bilərsiniz. Qısa fasilədən sonra davam edirik. Yaşamaq gözəldirin baş sponsoru. Sağlam yaşam stimulu olan Stimul Hospitaldır. Bu ayın 24-ü, 25-i, 26-sında, yəni iyun ayının 24-ü, 25-i, 26-sında Türkiyənin 3 uzman mütəxəssisi Stimul Hospitalda olacaq əziz tamaşaçılarımız. Siz müraciət eləmək üçün deməli 012-567-38-38 və 077-770-2020 nömrəsini yığacaqsınız və kimlər gəlir, kimlər Stimul Hospitalda olacaq, ardıcıllıqla deyim, belə deyək, hansı problemlərinizə görə müraciət eləyə bilərsiniz. Deməli, qulaq, burun, boğaz və baş boyun cərrahi uzmanı Stimul Hospitalda olacaq. Professor Dr. Suat Turgut bu ayın 24-ü, 25-i, 26-sında 3 gün müddətində. Eyni zamanda mədə-bağırsaq və daxili xəstəliklər uzmanı Professor Dr. Mehmet Sökmən də burada olacaq. Diqqətli olun, doktorun qeydiyyatına belə deyək düşmək üçün 012-567-38-38 və 077-770-2020 nömrəsini yığacaqsınız və qeydiyyatdan keçəcəksiniz. Nəzərə alsaq ki, belə doktorlarla görüş zamanı çox növbələr olur və sıxlıq olur. Qeydiyyatdan keçməyi unutmayın və ortoped, travmatoloq, skalyoz və kifoz cərrahiyyə uzmanı Professor Dr. Şevki Erdəm də Stimul Hospitalda olacaq. Hər üç doktorla görüşmə imkanınız var bu ayın 24-də, 25-də, 26-sında və biz davam edirik. Diqqətiniz olsun. Studiyamızda pediatr Həmzə Vəliyevdə əgər müraciət eləmək istəyən valideynlərimiz varsa, ekranda əlaqə nömrələrini görürsünüz. Həmin nömrələrə zəng etməklə studiyamızda sizin suallarınızı və bizim suallarımızı cavablandıran doktorun şəxsən özü ilə görüşə bilərsiniz. Övladlarınızın problemini doktorun şəxsən özü ilə araşdıra bilərsiniz. Və biz bugün uşaqlarda daha çox belə deyək, fəsadlar verəcək və əlamət vermədən üzə çıxan bir çox xəstəliklər var ki, bax, bunlardan danışırıq və söhbətimizin axarına qarışır, demək olar ki, əhatəli danışırıq. Odur ki, valideynlər diqqətlə qulaq asın, əminəm ki, sizə belə deyək, çox yararlı olacaq bu məsləhətlər, bu söhbətlər. Doktor, uşağın başını örtmək məsələsində necə baxırsınız? Məsələn, elə valideyn var, elə papağı açmış uşağın başından. Evdə də papaq, həyətə də papaq, nə bilim, ora bura aparanda da papaq. Qulağı ört, nə bilim, başını bağlayın, hava dəyməsin.
o şey orqanizmin bəkidilməsi deyilən bir üsul var. Yəni uşaqlar daha çox deyirlər buna. Orqanizmin bəkidilməsi üsulları var. Yəni bu olanda başı daim olanda uşaq hər də soyuğa daha çox həssas olur. Papaq geyinməsi. Papaqlı olanda. Geyinərsə bəli. Əlbəttə ki, ətraf bu təsir göstərmir. Dəri bərkimir. Soyuq hissi təzə yəni uyğunlaşma deyilən bir şey var da. Soyuq daim başında papaq olur. Papaq sölə çıxdı. Soyuq bu tərrədi soyuq vuran kimi həmin uşaq insanda və yaxud uşaqda ya böyükdə bu alın ciblərinin iltihabı prosesi başlayır. Sırf öyrəşmir, ona görə. Öyrəşmir, yəni daim başında papaq olan adam. Amma papaqsız artıq dayana bilmir. Yəni soyuğa qarşı həssas olur. Bu qanma zəif olur. Yəni başı açıq olsa, adaptasiya olsa, ətrafa mühitə adaptasiya olsa, bunda uşaqda heç bir xəstələnmələri baş vermir. Yəni çox basit geyinən olur. Başına papaq qoy, əlin qalın geyin olur. Yəni hava soyuq olarsa, bəli, şaxta olarsa, qalın geyinmək soyuqdan özünü qorumalıdır. Və tənəffüs yollarını bağlamama şərti ilə ki, tənəffüs yolunu bağlayıb ayağımın o uşağı soyuq olar. Tənəffüs yolu açıq olmalıdır. Burnuna nəfəs almaq. Çünki uşaq orqanizm elə qurulub ki, burnuna nəfəs aldıqda ağız yeri heç vaxt soyuq hava getmir. Çünki burnun selliq hissəsində xüsusi olaraq epitellər var və bu orada içində tənzimlənir və tənzimləndikdən sonra ağız yerinə. Yəni bizim o mən danışdığım yəqin hələ 15-20 saniyə çəkir. Ancaq bunda isə yəni orqanizm nəfəs alan kimi ortama qızır ağız yerinə daxil olur. Yəni o şərfin ağzını bağlayın, burnunu bağlayın, hava dəyməsin, yetməsin. Yəni, yəni orqanizm orqan burnunda olan anadan gəlmə, yəni orqanizmdə havanı tənzimləyə biləcək reseptorlar var. Ona görə bağzı bağlama ehtiyac qalır. O yəni ona qarşı da müqavimət olur. Ona qarşı da reaksiya verir. Orqan hər hansı bir yad düşərsə tənəffüs yolundan, dəri ilə, mədə ilə orqanizm buna reaksiya verir. Yəni burnun hər hansı bir yad düşüm düşərsə və yaxud mikrob düşərsə və yaxud qeyri yad düşürsün ki, asqırma halları başlayır. Yəni orqanizm müqaviməti var. Yəni artıq şeyi qəbul etmir. Mədəndə də onun kimi. Yəni orqanizmi həzm elə biləcək bir maye yoxdursa, yemək yoxdursa, yəni qaytarmalısan. Və yaxud da oruc çalarlar baş verir. Yəni orqanizm heç bir orqanizmə aid olan bir maddəni yad düşümü qəbul edə bilmir. İnkar etməlidir. Mütləqdir. Dəridir. Dəri daxil olarsa, dəri görsün qaşınmalar başlayır. Reaksiya verir ki, yəni həyəmən, mənim bədənimə yad cisim daxil olur. Yəni orqanizm elə qurulub ki, yad maddəni, yad hər cisim, yəni. Hər şeyi inkar edir və reaksiya verir ona. Reaksiya verir. Nə məndə reaksiya verir ki, yəni məndə bu var, məndə bu hadisə baş verir. Xəbərdar edir insanın özünü ki, mən dərim qaşınır, yad cisim düşdü, maddə düşdü, kimyəvi maddə düşdü, sabun düşdü, isti düşdü, soyuq düşdü. Bunun da onun kimi soyuq tənəffüsdə, yəni onun qarşılanılması üçün xüsusi reseptoru var, ağız yerə daxil ola biləcək soyuq yoxdur. Bayaq bir valideyn soruşur ki, deyir uşağa deyir su veririk, deyir dağ su veririk, deyir. Normal dağ olunmamış suyun verilməsi uşağa zərərdirmi? Yəni bu gün üçün o yəni təmiz su var, tərkibi yoxlanılır, yəni sterilə olunmuş, yəni qaynadılmamış formada su daha yaxşı verilir. Əlbəttə ki, qaynadılmamış. Qaynadılmamış, əlbəttə ki, qaynadılmamış. Yəni bilirsən ki, suyun tərkibi yoxlanıb, tərkibində bakteriya titrləmə deyilə. Normaldan yuxarı deyil. Yəni bu dəqiqə hər yerdə su yoxlanır. Artıq heç bir yerdən, yəni çölün düzündən, yəni gəlib gölməsən su içmək olmaz təbii ki. Bu günlərə satılan sular da var, yəni bulaq suları da var, təmiz steril sular. Yəni qaynadılarsa, ya çöşdürüldü, lili var, o əlbəttə xeyirsiz. Mikroorqanizm, orqan olan mikroelementlər məhv olub dağılır, kimyəvi reaksiyalara məruz qalır, orqanizm isə yəni xeyirindən çox ziyanı var. Vaxtımız yavaş-yavaş yekunlaşır, biz sona çatmaq üzrəyik. Birazdan da Stimul Hospitalına bir bağlantı eləyəcəyik. Orada bu gün xüsusi aksiya keçirilir, tam ödənişsiz. Orada olan vəziyyətlə biz maraqlanacağıq. Görək necədir, müraciət necə oldu və vəziyyət necədir, üzə çıxan xəstəliklər, problemlər, belə bir statistik göstərici varmı, yoxmu, bunu öyrənəcəyik. Mən sizdən son olaraq onu öyrənmək istəyirəm ki, valideyn uşaq dünyaya gəldi, uşağı böyüdür. Uşağın ən çox nəyinə diqqət eləsin, onu sağlam böyütsün, cəmiyyətə təhvil versin. Ən çox nəyinə diqqət eləsin? Ən çox uşağın belə ətraf mühitdən qorunması bu bir. Qorusun mu, qorunmasın? Bəli, qorunması. Yəni mütləqdir. Yəni körpəlikdən başlamalıdır. Sonra yaşına uyğun uşağın qidalanmasına fikir verməlidir. Qidalanma. Bəli. Uşağın psixoloji olaraq inkişaf dövrünü yaşa çatdıqda onu nəzarət etməlidir. Uşağın geyiminə fikir verməlidir. Və vaxtı vaxtında, yəni çox adam qəbul etmir onu, amma vaxtı vaxtında profilaktik peyvənd olunmalıdır mütləq. Bir mənalı. Mütləq. Çünki onu elə bir həmin o peyvənd təkimində elə bir vaksinlər var ki, bu xəstəlik tutarsa, sağalasa ya ömrü şişəs olur və yaxud da həyatın küsur. Təşəkkürümüz belirir, doktor sizə. Sağ olun, çox sağ olun. Minnətdarıq. Uğurlar olsun sizə. Çox sağ olun. Minnətdarıq. Buyurun, sağ olun. Sağ olun. Bilirsiniz, iyunun 1-i münasibəti ilə Stimul Hospitalda ödənişsiz belə deyək, müayinələr keçiriləcək demişdik. Və keçirilir də. İndi biz bağlantı eləyəcəyik və orada olan vəziyyətlə tanış olacağıq ki, necədir vəziyyət, maraq necədir, iştirak eləyənlər varmı, ən çox hansı problemlərdən bağlı müayinələr aparılıb,
vəziyyət necədir ümumiyyətlə? Və bizimlə telefon bağlantısında birazdan Stimul Hospitalın əməkdaşı Nərmin Yusufov olacaq. Eşidə bilirikmi? Alo. Salam Nərmin xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Necə gedir orada aksiya? Balacalar gəlirmi? Bəli, gəlirlər. İlk öncə uşaqlar günü münasibəti ilə klinikamızın adından bütün uşaqları təbrik eləyirik. Səhər saat 9-dan artıq qəbula başlanılıb. Artıq bu saata qədər 89 nəfər müraciət eləyib uşaqlar. Fiziatra 39 nəfər, oftalmoloqa 27 nəfər, nevropatoloqa 23 nəfər. Müayinələr davam etdirilir. Günün sonuna dək gözləyirik, yəni uşaqlar gələcəklər, hal-hazırda da davam edirlər, gəlirlər. Demək, bir daha vurguluyuruq, saat 6-ya qədər davam edəcəkləm? Bəli, saat 6-ya qədər həkim qəbulları ödənişsizdir, qalan müayinələrə də 40% endirimdir. Aydındır. Təşəkkür edirik, uğurlar arzuluyuruq sizə və bir daha vurguluyun zəhmət olmasa, deməli, hansı yaş qrupunda olan? Uşaqlar daha çox müraciət edə bilirlər. Deməli, 18-ə qədər, 16-ə qədər necədir? 13 yaşa qədər. 13 yaşa qədər. Yəni, bəli, bugün hər bir yaşda uşaq qəbul eləmişik. Təşəkkür edirik sizə, uğurlar arzuluyuruq. Bugün çox belə qarşılıqlı olacaq orada, bilirik ki. Məşğul olacaqsınız. Uğurlar arzuluyuruq. Bütün kollektivdə buradan salamlarımızı göndəririk. Çox sağ olun. Təşəkkürlər. Mən valideynlərə vurgulayım, əgər övladınızı götürüb gedib yoxlatmaq istəyirsinizsə, Sabunçuda Bakıxanov qəsəbəsi, Yavr Əliyev 26C-də o Bakıxanov qəsəbəsi körpünün yaxınlığında yanındadır. Stimul Hospital. Bura müraciət edə bilərsiniz. Telefonlarını ne deyəcəm? Bugün aksiyalar devam etməyəcəyim. 012-565-38-38 və 012-565-38-08 eyni zamanda 555-20-20 telefonuna zəng vuraraq ətraflı məlumat əldə edə bilərsiniz. Düzdür, dünənə qədər qeydiyyatı olurdu, amma istənilən halda Stimul Hospital çalışır ki, insanlara istənilən, belə deyim, maksimum belə yardım eləsin və əgər müraciət etmək istəyən olarsa, bu nömrələri yığa bilərsiniz, yenə də ətraflı məlumat əldə edə bilərsiniz. Təşəkkürlər və uğurlar. Stimul Hospitala da minnətdarıq və bir daha bizim balacaları, əzizlərimizi, gələcəyimizi təbrik edirik. Bugün 2011-i uşaqların hüquqlarının müdafiəsi gündür. Çox təəssüf ki, dünya bəzən hər şeyi uşaqlar da yaddan çıxarır və çox təəssüflə qeyd edirik. Amma gələcək onların əlindədir. Onları yaxşı qoruyaq, sağlam böyüdək, sağlam olsunlar. Və gələcəyi də qursunlar. Belə biz davam edirik, həm belə deyək bir vətəndaş, həm də valideyn kimi arzularımızı çatdırırıq balacalarımızı. Siz yaşamaq gözəldir, izləyirsiniz və hazırda bir belə deyək reportajımız olacaq, o barədə də sizə məlumat verəcəyik. Gələcək demişkən, tütünsüz gələcək daha yaxşıdır, deyirlər. Və bu ilə bağlı əməkdaşlarımız gediblər, çəkiblər. Baxaq, sonra qayıdırıq və çox vacib bir aksiyadan da danışacaq. Şəki sakinləri xüsusilə diqqətli olun. Ümumdünya Tütünsüz Günü ilə bağlı Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzi tərəfindən media nümayəndələri üçün briefing təşkil olunub. Tədbir Ümumdünya Səhiyyə Təşkilatının dəstəyi ilə həyata keçirilib. Əsas məqsəd Azərbaycan Respublikasında qeyri-infeksion xəstəliklərə qarşı mübarizəyə dair 2015-2020-ci illər üzrə strategiyaya uyğun olaraq əhaliyə sağlam həyat tərzini aşılamaq, tütünün istifadəsi ilə bağlı yaranan riskləri qabaqlamaq və geniş əhali kütləsinin tütünün yaratdığı təhlükələr haqqında məlumatlı olmasını təmin etməkdir. Siqaret çəkmək vərdişi deyəndə insanlar fikirləşir ki, ən çox ağciyər xəstəlikləri yaranmalıdır. Bəli. Ağciyərlərin xroniki obstruktiv xəstəliyin əsas səbəbi tütün çəkmədir. Ancaq tütün çəkmə hər bir orqanın xərçəngin yarada bilər, həzm sistemin orqanın yarada bilər, qan damar sistemin təziyə, qan xəstəliklərin yaradır. Tədbirdə İctimai Səhiyyə və İslahatlar Mərkəzi tərəfindən xüsusi dəvət olunmuş mütəxəssislər iştirak edib. Briefing zamanı həmin mütəxəssislər və İctimai Səhiyyə və İslahatlar Mərkəzinin əməkdaşları 31 may Ümumdünya Tütünsüz Gününün tarixi ilə bağlı məlumatlar verib, Azərbaycanda tütünlə bağlı mövcud vəziyyəti açıqlayaraq jurnalistlərin mövzu ilə bağlı suallarını cavablandırıb. Çətin bir vərdişdir, çox ağır bir vərdişdir. Çox təəssüf ki, Azərbaycanda da başqa ölkələrdəki kimi bu vərdiş çox yayılıb. Bir statistik məlumatı çatdırmaq istərdim ki, 2014-cü ilin statistik rəqəmlərinə görə Azərbaycanda 40
faizdən 60%-a qədər tütün çəkən kişilər və çox təəssüf ki, 2%-dən 10%-a qədər tütün çəkən qadınlar var. Bu vərdiş 20 yaşından 60 yaşına qədər insanlardadır və siqaret çəkən insanların çoxu, demək olar ki, 90%-dən çoxu siqareti məktəb yaşından istifadəyə başlayıb və dediyim faktlar onu təsdiqləyir ki, bizdə də çox təəssüf ki, yeniyetmələr arasında, uşaqlar arasında tütün çəkmə var. Həmçinin Ümumdünya Tütünsüz Günü ilə əlaqədar Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzi tərəfindən məktəblərin həyətlərində uşaq və yeniyetmələrin iştirakı ilə Tütünsüz Dünya Yarat şüarı altında asfalt üzərində rəsim müsabiqəsi təşkil olunub. Bu yarışda mən öz yaşlılarıma, bütün hər kəsə demək istəyirəm ki, siqaret çəkmək çox ziyandır, sağlamlığınıza ziyan verir, ağciyərlərimizə də ziyandır. Mən çəkdiyim şəkildə bir qatil insan çəkmişəm, filmlərdə o görən bilir. Bu insan yəni ki, narkotiklara, siqaretə çox üstünlük verib və onu çəkmişəm və demək istəyirəm ki, belə insanlardan yaxşı adam ol çıxmayacaq. Yəni, siqaret çəkənlərin ömrü də azalacaq. Mən bu müsabiqədə iştirakımın səbəbi insanlara siqaret çəkməyin nə qədər ziyanlı bir şey olduğunu göstərmək istədim. Və burada bu siqaret çəkmə insanların ağ ciyər, qara ciyər hamısını çox pis məhv edir. Ona görə mənim sizə tövsiyəm siqaret çəkməyə son verin. Müsabiqə boyu məktəbin şagirdləri öz tütünsüz dünyalarını asfalt üzərində təsvir edərək, tütünsüz mühitdə yaşamaq haqlarının müdafiəsi uğrunda mübariz olduqlarını göstəriblər. Sonda qaliblər mükafatlandırılıb. Və qayıtdıq studiyaya, davam edirik. Mən bir xəbəri deyəcəm indi, bayaq bir bağcı vurguladıq, indi ətraflı bildirirəm. Deməli, həftənin bazar günü, iyunun 5-də, Yaşamaq Gözəldir, baş sponsorumuz Stimul Hospitalla bərabər Şəkidə yerləşən in vitro klinikasında tam ödənişsiz müayinə aksiyası keçirir. Diqqət, diqqət Şəkidə və Şəki ətrafında yaşayanlar xüsusilə diqqətli olun. Əgər bazar günü imkanınız olarsa, deməli burada tam ödənişsiz nevropatolog, terapevt, uroloq, androloq, pediatr, cərrah və ginekoloq müayinəsindən keçə bilərsiniz. Əgər hansısa belə deyək də, laborator müayinəyə ehtiyac olarsa, burada da xüsus olaraq güzəş tədbiq olunacaq. Bir daha qeyd edirik, iyunun 5-də, bazar günündə Şəkidə yerləşən in vitro klinikasında yeriyəmişin kardiyoloq müayinəsi də olacaq. Əgər qeydiyyata düşmək istəsəz, əvvəlcədən düşməlisiniz. Çünki həmin aksiyalarda adətən insanlar qeydiyyatsız iştirak edəndə bir çox problem yaranır. Qeydiyyatda düşmək lazımdır və bunun üçün 055-226-5538 nömrəsinə əlaqə saxlayın. Bizim əməkdaşlarımız sizinlə danışacaqlar, siz qeydiyyat alacaqlar və tam rahat formada da iyunun 5-də aksiyada iştirak edə biləcəksiniz. Bir daha deyirəm. Bazar günü iyun 15-də Şəkidə yerləşən in vitro klinikasında yaşamaq gözəldir və bizim baş sponsorumuz Stimul Hospital tam ödənişsiz müayinələr keçirəcək. Nevropatoloq, terapevt, uroloq, androloq, pediatr, cərrah, ginekoloq, kardioloq müayinələri olacaq. Diqqətinizdə olsun. İyunun 1-ni, uşaqların hüquqlarının müdafiəsi gününü belə keçirdik. Hər bir ailəyə uşaq arzulayırıq və nəsib olmayanlara arzulayırıq və olanlara da sağ-salamat böyütməyə arzulayırıq. Özünüzə yaxşı baxın, növbəti günlərdə növbəti buraxmışlara görüşənə dək hələlik. Sağ olun. Yaşamaq Gözəldir, Stimul Hospitalın baş sponsorluğu ilə izlədiniz.